Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində həftəni izləyirsiniz. Həftənin ən mühüm hadisələrinin şərhi Rövşən Raqifoğlunun təqdimatında. Beynəlxalq təhlükəsizliyin təmin olunması və terrorizmə qarşı mübarizədə uzun müddətdən bəri davam edən birgə fəaliyyətimiz məmnunluq doğurur. Prezident İlham Əliyevin Amerika Birləşmiş Ştatlarının prezidenti Joseph Biden'ə təbrik məktubunun detalları. Avropa İttifaqı Şurasının prezidenti Charles Michel'in dövlət başçımıza telefon zəngində Cənubi Qafqazla bağlı müzakirə olunan məsələlər, həmçinin prezidentin Qurban Bayramı münasibəti ilə xalqa ünvanladığı təbrik, baş nazir və prezident administrasiyası rəhbərinin başçılığı altında əlaqələndirmə qərargahı üzvlərinin işğaldan azad edilən ərazilərə səfəri, eləcə də Ermənistanla və Qarabağda Azərbaycan xalqının mədəni irsinə vurulan zərbə və digər məsələlər yola saldığımız həftənin ən önəmli ictimai-siyasi hadisələri kimi diqqət mərkəzindədir. Hər vaxtınız xeyir, həftə komandası yenə iş başındadır. Öncə anonslar. Azərbaycan liderinin Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden'ə təbrik məktubunda yer alan strateji məqamlar regionda hansı perspektivləri gündəmə gətirir? Avropa İttifaqının da fəal dəstək verdiyi Bakının sülh gündəliyi nəyə hesablanır? Əgər təməl prinsiplər həyata keçərsə, onda Qafqazda sülh uzun müddətli və dayanıqlı olacaq. Ermənistan siyasətində vacib mövqe tutan simalar və qruplar bu reallıqları başa düşəcəklər. Bəs mümkün sülh anlaşmasına qarşı hələ də spekulativ çağırışlar edən Ermənistan hansı problemlərdə üz-üzə qala bilər? Tarix və müasirlik harmoniyasında yenidən qurma, paytaxt və regionların sosial arxitekturasına hansı dinamika gətirir? Bütün kənd 100% tam işıqlandı. Bəli, iş yerləri də yaradılıb. Hökumət bütünlüklə böyük bərpa və böyük qayıdışa səfərbər edilib. Qarabağ və Şərqi Zəngəzurda bərpa quruculuq, yaşıl enerji və sıfır tullantı konsepsiyaları necə reallaşır? İşğal dövründə Ermənistanın 1 milyondan artıq mina bastırdığı ərazilər ölüm tələsindən necə təmizlənir? 2, 1, 0. Ümumi iqtisadiyyatı 3 trilyon dollara yaxın olan 3 üstəgəl 3 format ölkələrinin əməkdaşlığı inkişaf və təhlükəsizliyə nə vəd edir? Zəngəzur dəhlizinin açılması məsələsinin ən qısa zamanda həlli gələcək regional sülhün fundamental elementlərindəndir. Orta dəhliz Avrasiya coğrafiyasının nəqliyyat strategiyasında hansı yeni trendlər formalaşdıracaq? Orta koridor Ukrayna savaşından sonra çox daha önəm kazandı, stratejik bir önəm kazandı. Zəngəzur qatarına obrazı desək, minməyəcəkləri təqdirdə Ermənistanı yeni blokada gözləyir. Bizim tarixi və dini irsimiz erməni işğalçıları tərəfindən yer üzündən silinib. İrəvanın günümüzə gəlib çatan yeganə tarixi nümunəsi Təpəbaşı məhəlləsi Ermənistan tərəfindən niyə məhv edilir?
Ermənilərin məscidlərə, sinagoglara, ibadətgahlara və digər mədəniyyət ocaqlarına qarşı etdikləri təmiz vandalizm və beynəlxalq terrorizmdir. Bəs UNESCO erməni faşizminin mədəni genosid cinayətlərini niyə cavabsız buraxır? İnanmağa çalışırıq ki, bölgəyə səfərlərinin sorağı çoxdan gələn UNESCO təpəbaşının sonuncu qalığını xilas etməyə özünü çatdıra biləcək. Kramatorsk, Slavyansk və Baxmut rayonları kritik bölgələr hesab olunur. Ukraynada savaşın uzanması qlobal müharibə riskini necə artırır? İttifaqa üzv bütün dövlətlərin fövqəladə hallar üçün milli planlar var. Boris Johnsonun istifasından sonra Böyük Britaniyanı nə gözləyir? Bəzi layihələri tamamlaya bilməməyim məni narahat edir. Yaponiyanın keçmiş baş nazirinin güllələnməsinin ilkin səbəbləri nədir? Şimali Makedoniyada kütləvi etiraz aksiyaları niyə toqquşmalarla nəticələndi? Bəs Asiya nəhənginin perspektiv hədəfləri nədən ibarətdir? Yaxın vaxtlarda dünya üzrə bərpa olunan enerji potensialının təxminən 43%-ni Çin təmin edəcək. Bu və digər sualların cavabı həftə verilişində. Anonsları izlədik, indi isə ətraflı. Azərbaycan post-müharibə dövrünün reallıqlarına uyğun prinsipial siyasətini davam etdirir. Prezident İlham Əliyevin son açıqlamalarından da görünür ki, rəsmi Bakı, Rusiya və Avropa İttifaqının vasitəçiliyi ilə formalaşmış sülh günəliyinin əsas bəndləri üzrə öhdəlikləri səmimi şəkildə bir-bir yerinə yetirir. Məğlub Ermənistan isə özü üçün pragmatik həll perspektivi görmədiyindən prosesləri yenidən region çərçivəsindən çıxarmağa, məsələni qloballaşdırmağa və beynəlxalq aktorların diqqətini yenə də Cənubi Qafqaza yönəltməyə çalışır. Uzağa getmək lazım deyil. Son iki həftə müddətində dövlət sərhədinin daha çox Kəlbəcər istiqamətində atəşkəsin intensiv pozulması, insidentlərə görə isə günahın məhz Azərbaycan Silahlı Qüvvələrinin üzərinə atılması hayların hələ də sülh danışıqlarına başlamaq istəmədiyini göstərir. Üstəlik, biz nəyin şahidi oluruq? Rusiya və Avropa İttifaqı rəsmilərinin bəyanatlarını əsas götürərək bu bəyanatlar arasında ziddiyyətlər tapmağa çalışan Paşinyan hakimiyyəti Azərbaycanı sülh gündəliyi ətrafında müzakirələrdən imtina etməkdə təqsirləndirir. Bütün bunlar Ermənistanın düşünülmüş şəkildə hərbi eskalasiyaya getdiyi deməkdir. Provokasiya xarakterli açıqlamaların verilməsində məqsəd həm də beynəlxalq mərkəzləri Azərbaycanla üz-üzə qoymaqdan ibarətdir. Biz müharibə istəmirik. Heç vaxt istəməmişik. Amma biz istəyirik ki, bizim maraqlarımız təmin olunsun. Biz istəyirik ki, müharibə nəticəsində yaradılmış reallıqlar hamı tərəfindən qəbul edilsin. Və artıq deyə bilərəm ki, dünyanın aparıcı qüvvələri post-müharibə reallıqlarını qəbul edib və bu reallıqlar əsasında öz fəaliyyətini qururlar. Ermənistan da bu reallığı qəbul etməlidir. Müharibədən cəmi bir il yarım keçibdir. Bu müharibəni unutmasınlar. Nə onlar, nə də ki, sonraki nəsillər. Amma belə bir zərb məsəl də var. Ölünü öz başına qoysan, şıllaq atıb kəfəni yırtar. Ermənistanın indiki davranışı məhz bu zərb məsələ tam olaraq üst-üstə düşür. Cənubi Qafqazın yeni dizaynı ilə bağlı projelərə daban-dabana zidd gedən İrəvanın götürdüyü öhdəlikləri niyə görə icra etmək istəmədiyi sualı məğlub ölkə qarşısında açıq və net şəkildə qoyulmalıdır. İstər Kreml, istərsə də Brüssel indiyə qədər təslim haqqı da daxil olmaqla qəbul edilən 6 bəyanatın prioritetləri ətrafında Bakı ilə ortaq mövqe sərgilədiyini bildirir. Amma bəzən kulis arxası verilən açıqlamalar Ermənistanı yanlış strategiya yürütməyə həvəsləndirə bilər ki, bu da sülh prosesinin sonu olacaq. Məğlub tərəfin tərəfdaşlarla məsləhətləşmələrindən sui-istifadə etməyə çalışdığını təsdiqləyən bir sıra mühüm faktlar var.
Məsələn, o faktlardan biri, Nikol Paşinyan Rusiya prezidenti Vladimir Putin ilə telefon danışıqları aparır. Kreml məlumatı rəsmən belə yayır. Fikir verin. Tərəflər Rusiya, Ermənistan və Azərbaycan liderlərinin 2020-ci il 9 noyabr, 2021-ci il 11 yanvar və 2021-ci il 26 noyabr üç tərəfli razılaşmaların realizəsinin praktik aspektlərinin müzakirəsini davam etdiriblər. O cümlədən Ermənistan-Azərbaycan sərhədində təhlükəsizliyin təmini və Cənubi Qafqazda iqtisadi və nəqliyyat logistika əlaqələrinin bərpası ətrafında fikir mübadiləsi aparılıb. Statın sonu. Rəsmi İrəvanın yaydığı məlumatda isə mətnə protokol qaydalarından tamamilə zid olan qeydlər əlavə edilir. Məsələn, həmsöhbətlər Ermənistan-Rusiya iki tərəfli gündəliyin bəzi məsələlərinə, eləcə də regional problemlər və Qarabağ ətrafındakı vəziyyətə toxunublar. Bir sözlə, erməni tərəfi yenə də dezinformasiyalar hesabına Qarabağ mövzusunu gündəmdə tutmağa və bununla da Brüsseldə əldə edilən razılıqları görməzdən gəlməyə çalışır. Əlbəttə, ittifaq rəsmilərinin də Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılması prosesində aktiv iştirakı olduqca zəruridir. Çünki iyul-avqust aylarında üç tərəfi formatda daha bir görüşün olacağının anonsu məhz Brüsseldən verilmişdi. Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin Azərbaycan prezidentinə telefon zəngini bu detallarla birbaşa əlaqələndirmək olar. Söhbət zamanı tərəflər Brüssel günlərinə aid məsələləri ətraflı müzakirə etdilər. Şarl Mişel Cənubi Qafqazda sabitlik, sülh və təhlükəsizliyin təmin olunmasının təşkilat üçün vacibliyini vurguladı. Beləliklə, Avropa İttifaqı Ermənistan və Azərbaycan arasında münasibətlərin normallaşdırılması, sülh müqaviləsinin imzalanması, sərhədlərin delimitasiyası və nəqliyyat kommunikasiya xətlərinin açılması istiqamətində səylərini aktiv şəkildə davam etdirəcəyini bildirir. Rəsmi Bakı isə məğlub tərəf yeni konfigurasiyaya adekvat olmayan addımlar atacağı təqdirdə Ermənistanı nələrin gözlədiyini konkret şəkildə açıq formada ortaya qoyur. Bizim Qafqazla bağlı baxışımız inteqrasiya və əməkdaşlıqdan ibarətdir və Azərbaycan bir neçə dəfə buna start verməyi, ilkin addımları atmağı təklif edib. Təəssüflər olsun ki, Ermənistan bundan imtina edir. Bunun səbəbini bilmirəm və buna qane edici izahat tapa bilmirəm. Bildiyim qədər buna bənzər təşəbbüslər bəzi Avropa təsisatları tərəfindən də irəli sürülüb. Lakin yenə də imtina edilib. Ermənistan Cənubi Qafqazda sülh istəmirsə, istədiyi nədir? Onlar növbəti müharibə istəyirlərsə, bu onlar üçün fəlakət olacaq və onlar bunu yaxşı anlayır. Hesab edirəm ki, Ermənistan hökuməti və oradakı revanşist qüvvələr aydın şəkildə dərk edirlər ki, bu onların dövlətçiliyinin sonu olacaq. Şübhəsiz, Ermənistanın sonunu gətirəcək müharibənin yenidən alovlanmaması hayların üç əsas istiqamət üzrə konstruktiv addımlar atmasından bilavasitə asılıdır. Bunlar hansılardır? Birinci, sülh danışıqlarının başlanmasıdır ki, Azərbaycan bununla bağlı artıq nümayəndə heyəti formalaşdırıb. Masada duran sənəd isə 5 prinsipdən ibarət sülh müqaviləsidir. Qarşı tərəf danışıqların bu prinsiplər çərçivəsində aparılmasından yayınmaqdan ötürü blefə əl atır və Qarabağın statusu mövzusunu fərqli şəkilləndirmələrlə gah təhlükəsizliyin təmini, gah etnik ermənilərin hüquqları, gah müstəqillik istəyi formasında gündəliyə daşıyaraq nəyin bahasını olursa olsun siyasi dialoq imkanlarını pozmağa çalışır. İkinci, sərhədlərin delimitasiya və demarkasiyası üzrə mayın 24-də keçirilən ilk iclasdan sonra İrəvan taktikanı dəyişdi və Rusiyanı Avropa İttifaqının vasitəçiliyi ilə aparılan danışıqlara müdaxilə etməyə çağırdı. Niyə görə? Ona görə ki, nəticə əldə edilmədiyindən haylar ikinci görüşə isti yanaşmır. Üçüncü, Paşinyan və digər rəsmilər kommunikasiyaların açılmasına tərəflər olduqlarını desələr də, dəhliz məntiqi üzrə ölkə ərazisindən keçən hər hansı xəttin çəkilməsinə razılıq verilməyəcəyini bildirirlər. Azərbaycan artıq öz tərəfindən sülh razılaşması üzrə Azərbaycan komissiyasını yaradıb və biz eyni addımın Ermənistan tərəfindən atılmasını da gözləyirik.
Bu addım atılan kimi veya atılan təqdirdə danışıqlar başlayacaq. Biz həmçinin sərhədimizin delimitasiyasına başlanılması ilə bağlı təklif irəli sürdük. Çünki sərhədimizin ən böyük hissəsi də işğal altındaydı. Və orada heç vaxt delimitasiya aparılmamışdı. Eyni zamanda biz kommunikasiyaların açılması ilə bağlı Ermənistanın 2020-ci il 10 noyabr tarixli imzalanmış üçtərəfli bəyanata əməl edəcəyini gözləyirik ki, Azərbaycanın Naxçıvan Muxtar Respublikası ilə əlaqəsi olsun. Bir sözlə, Ermənistan post-müharibə dövrü üçün yekun sülhü təmin edəcək fundamental prinsiplərin heç biri üzrə rasional əməkdaşlığa hazır deyil. Məhz ona görə də həm Moskva, həm də Brüsselin yaranmış geopolitik duruma çevik reaksiyası proseslərin hərbi ritorika müstəvisində inkişafının qarşısını ala bilər. Prezident İlham Əliyev Charles Michel ilə telefon söhbətində ümid var olduğunu bildirdi ki, ittifaqın səyləri sayəsində münasibətlərin normallaşdırılması və sülh müqaviləsinin imzalanması, sərhədlərin delimitasiya və demarkasiyası, eləcə də nəqliyyat kommunikasiya xətlərinin açılması istiqamətində danışıqlar real nəticələrə gətirib çıxaracaq. Bunun üçün qarşı tərəfə götürdüyü öhdəlikləri bir daha xatırlatmalı, sülh müqaviləsi ətrafında diskomfort yaratmağın ağır sonuclara səbəb olacağı izah edilməlidir. Özü də bütün tərəfdaşlar, bütün platformalar tərəfindən. Ermənistanda faşistlər hələ necə deyirlər, baş qaldırmağa cəhd göstərirlər və onlara elə gəlir ki, əgər onlar hakimiyyətdə olsaydılar, müharibənin nəticələri başqa ola bilərdi. Qətiyyən yox. Onlara elə gəlir ki, əgər onlar hakimiyyətə gəlsələr, nəyisə əldə edə bilərlər. Qətiyyən yox. Əksinə, əgər onlar istəmirlər ki, onların başı bir daha əzilsin, otursunlar və bu tərəfə heç baxmasınlar. Biz hələ ki, səbrlə bu mənzərəni izləyirik, amma hər an, hər an Ermənistan faşistləri də bilsinlər, bizə hürməyə çalışan faşistlər. Hər an onların dərsini verməyə bir daha hazırıq. Necə ki, 2-ci Qarabağ müharibəsi zamanı. Bununla belə, Prezident bir sıra beynəlxalq tribunalarda, o cümlədən dünyanın nüfuzlu beyin mərkəzlərinin Bakı toplantısı, 9-cu Qlobal Bakı Forumu, Qoşulma Mərəkatı Parlament Şəbəkəsinin Bakı Konferansı, Kəlbəcərdə komando briqadları qarşısında və digər tədbirlərdə Azərbaycanın müharibə istəmədiyini, bölgədə davamlı sülhün təmininin çoxtərəfli və məhsullar əməkdaşlığa xidmət edəcəyini bəyan etdi. Təsəvvür edin, əziz tamaşaçılar, tarixdə çox az-az hallarda rast gəlinən bir hadisə. Qalib dövlət, məğlub ölkənin də iqtisadi inkişafına təkan verəcək unikal əməkdaşlıq formulu irəli sürür. Məqsəd, regionda barışı təmin etmək, iqtisadi sıçrayışə səbəb olacaq driverləri hərəkətə gətirmək və qlobal proseslərin fəal iştirakçısına çevirməkdir. Rəsmi Bakı bu sahədə diplomatik təşəbbüsü əlində saxlayır. İrəvanın təklif edilən 5 prinsipə qarşı çıxması isə onun izolyasiya vəziyyətinin hələ uzun illər davam etməsini şərtləndirəcək. Əgər sülh müqaviləsi imzalanarsa və həmin təməl prinsiplər həyata keçərsə, onda Qafqazda sülh uzun müddətli və dayanıqlı olacaq. Niyyətimiz budur. Hesab edirəm ki, nümayiş etdirdiyimiz və elan etdiyimiz addımlar Qafqazda sülhə töhfə vermək üçün iradəmizin bariz nümunəsidir. Biz Qarabağı yenidən qururuq. İqtisadiyyatımızı gücləndirmək üçün resurslarımızı səfərbər edirik. Çünki onsuz gözə çarpan vəsaitləri ayırmaq asan olmaz. Eyni zamanda biz Qafqazda sülh gündəliyini təşviq edirik. Hesab edirəm ki, bütün istiqamətlərdə təşəbbüs bizim əlimizdədir. Həmin təşəbbüs sülhə xidmət edir və etməlidir. Təbii, Bakı beynəlxalq hüquq normativləri çərçivəsində Cənubi Qafqazın yeni arxitekturasının yaradılmasına hədəflənən addımları atarkən strateji tərəfdaşlarının da dəstəyini hiss edir. Məsələn, Prezident İlham Əliyevin 4 iyul Amerika Birləşmiş Ştatlarının müstəqillik günü münasibəti ilə Birləşmiş Ştatlar Prezidenti Joseph Biden'ın ünvanladığı təbrik məktubunda bu dəstəyə şərtləndirən əsas istiqamətlər açıq göstərilir. Stat,
Biz ilk gündən ölkəmizin müstəqilliyinə, suverenliyinə və ərazi bütövlüyünə Amerika Birləşmiş Ştatlarının dəstəyini yüksək qiymətləndiririk. Ölkələrimiz arasında qarşılıqlı faydalı əməkdaşlıq iki tərəfli və çox tərəfli müstəvidə uğurla davam edir. Beynəlxalq təhlükəsizliyin təmin olunması və terrorizmə qarşı mübarizədə uzun müddətdən bəri davam edən birgə fəaliyyətimiz məmnunluq doğurur. Enerji təhlükəsizliyi məsələlərində ölkələrimizin sıx əməkdaşlığı, həyata keçirdiyimiz iri miqyaslı transmini layihələrdə Amerika Birləşmiş Ştatlarının yaxından iştirakı və hər tərəfli dəstəyi müvəffəqiyyətimizin əsas amillərindəndir. Statın sonu. Məktubda o da xüsusi olaraq qeyd olunur ki, bugün Bakı-Vaşinqton arasında bir sıra mühüm sahələrdə strateji tərəfdaşlıq səviyyəsinə yüksəlmiş əməkdaşlıq Azərbaycan, Amerika Birləşmiş Ştatları siyasi əlaqələrinin də genişlənməsinə şərait yaradır. Enerji, təhlükəsizlik və terrorizmə qarşı mübarizədə nümunəvi xarakter daşıyan təmaslar Cənubi Qafqazda davamlı sülh iqtisadi tərəqqinin bərqərar olması ilə tamamlanmalıdır. Başqa sözlə desək, Amerika Birləşmiş Ştatları Bakının təqdim etdiyi 5 prinsip əsasında sülh müqaviləsinin hazırlanmasına öz töhfəsini verə bilər. Əlbəttə, prosesin Minsk qrupu formatına qaytarılması yol verilməzdir və Azərbaycan bunu mümkünsüz sayır və bunu dəfələrlə açıq şəkildə bəyan edir. Digər tərəfdən, Amerikadakı bəzi dairələrin post-müharibə reallıqlarına erməni politrasında baxması qarşı tərəfə Minsk qrupu formatı ətrafında manipulyasiyalarını davam etdirmək imkanı verir. Bugün Azərbaycanın münaqişəni həll etməsindən, işğala son qoymasından, özünün ərazi bütövlüyünü hərbi siyasi yollarla bərpa etməsindən sonra Minsk qrupuna ehtiyac yoxdur. Biz Minsk qrupuna artıq əlvida demişik. Təəssüflər olsun ki, Ermənistan və digərləri onu həyata qaytarmağa çalışır, lakin bu mümkünsüzdür. O artıq ölüb. İşğaldan əziyyət çəkmiş ölkə kimi biz bunu açıq şəkildə bəyan edirik. Düşünürəm ki, ATƏT-in Minsk qrupu ilə bağlı hər hansı spekulyasiya nəinki qeyri məhsuldardır, eyni zamanda regionda mümkün sülhün bərqərar olması üçün dağıdıcı təsirə malikdir. Ermənistan isə kör tutduğundan əl çəkməyən kimi inatkarlıq göstərərək bir sıra beynəlxalq kürsülərdə Minsk qrupu məsələsini qabartmaqda davam edir. Məsələn, Böyük Britaniyanın Birmingham şəhərində iyulun 2-sindən 6-sına dək keçirilən ATƏT Parlament Assambleyasının illik sessiyasında erməni parlamentarları ölkəmizə qarşı məzmunca bir-birinə yaxın olan Dağlıq Qarabağ münaqişəsi və Minsk qrupunun dirçəldilməsi, eləcə də saxlanılan erməni hərbçilərinin dərhal azad olunması, Dağlıq Qarabağa və münaqişənin mövcudluğuna istinad edən erməni hərbçilərinin azad olunmasını özündə əks etdirən 3 qətnamənin qəbuluna 3 dəfə cəhd göstərdilər. Lakin Azərbaycan nümayəndə heyətinin fəallığı sayəsində sessiya iştirakçıları birinci məsələ üzrə 27 səs əleyhinə, 12 səs lehinə, ikinci məsələ üzrə 24 əleyhinə, 12 lehinə və üçüncü məsələ üzrə 18 əleyhinə, 11 lehinə olmaqla erməni deputatları və onların qərbdəki havadarlarının təkliflərini rədd etdilər. Elə bu fakt Qarabağ məsələsi və Minsk qrupu iddialarının artıq beynəlxalq platformalarda da cəlb ediciliyini itirdiyini, dünya birliyinin post-müharibə reallıqları barədə məhz Azərbaycanın tezislərini əsas götürdüyünü bir daha əyani şəkildə sübut edir. Dağlı Qarabağ münaqişəsi həll olunub, Minsk qrupu öz fəaliyyətini başa vurub, Minsk qrupu ilə bağlı mən öz fikirlərimi demişdim, təkrar eləməyə ehtiyac yoxdur və indi post-münaqişə dövrü, biz bu dövrdə yaşayırıq və post-münaqişə dövründə də biz gündəliyi diktə edirik. Və müharibədən keçən il yarım ərzində nəyi istəmişiksə, ona nail olmuşuq. Nəyi demişəmsə, buna biz nail olmuşuq, ya da ki, nail oluruq. Birinci, bütün dünya, aparıcı ölkələr və aparıcı beynəlxalq təşkilatlar yeni reallıqları qəbul ediblər. Bu çox vacib idi, çünki başqa cürə də ola bilərdi. Bu bizim çox böyük siyasi uğurumuzdur.
İkinci məsələ, bizim gündəliyimiz artıq aparıcı beynəlxalq təşkilatlar tərəfindən əsas kimi götürülür. Həm Charles Michel ilə telefon danışığı zamanı, həm də Joe Biden'a göndərilən təbrik məktubunda xüsusi toxunulan mövzular sırasında kommunikasiyalar məsələsinin yer alması əlbəttə ki, təsadüfi deyil. Ermənistan rəhbərləri israrla Zəngəzur dəhlizini kommunikasiya kontekstindən ayrı tutmağa çaya göstərir. Hər cür avtomobil və dəmir yollar ətrafında müzakirələrə açıq olduqlarını bildirsələr də, Zəngəzur dəhlizi mövzusu gündəmə çıxdıqda, obrazlı desək, valı dəyişərək başqa hava oynamağa başlayırlar. Yəni, bugün Zəngəzur dəhlizi ermənilər üçün qorxulu bir yuxunu xatırladır. Belə görünür, problem psixolojidir. Yəni, erməni cəmiyyəti vaxtı ilə Azərbaycan torpağı olmuş ərazinin əvvəlki toponimi ilə ifadəsinə isterik münasibət sərgilədiyi üçün Paşinyan iqtidarı məhz bu məsələdə həssas davranmağa çalışır. Ancaq limit daralır. Safe not yaranır və İrəvan nə qədər həssas olsa da həmin məsələ üzrə spekulyasiyaya gec ya tez nöqtə qoyulmalıdır. Çünki artıq regional oyunçular da Azərbaycan kimi Zəngəzur dəhlizinin reallıq olduğunu qəbul edirlər. Azərbaycanın Cənubi Qafqazın gələcəyini müəyyənləşdirən sülh təklifi Ermənistan tərəfindən fərqli rakurslardan qiymətləndirilir. Prezident İlham Əliyevin Avropa İttifaqı Şurasının prezidenti Charles Michel ilə sonuncu telefon danışığı zamanı əvvəlki razılaşmaların icrasının vacibliyi qeyd olunsa da, üçüncü tərəf Ermənistanın Brüssel gündəliyinə aid bəndləri hardasa deaktiv vəziyyətə salmaq cəhdləri region üçün davamlı sülh ehtimallarını aradan qaldırır. Hayların israrla Zəngəzur dəhlizindən imtinası və kommunikasiyaların açılmasının özünə məxsus interpretasiyası isə yekun barışığın əldə ediləcəyini şübhə altına salır. Zəngəzur dəhlizinin açılması məsələsinin ən qısa zamanda həlli gələcək regional sülhün fundamental elementlərindəndir. Əgər bizə bu əlaqə yolu təqdim edilməyəcəksə, sülh haqqında danışmaq çətin olacaq və Azərbaycanın Ermənistanla birgə yaşayış və normal qonşuluq münasibətlərinin qurulmasına yönəlmiş bütün səyləri uğursuz olacaq. Hüquqi anlamda rəsmi rəvanın indiki addımları beynəlxalq normativləri heçə saymaq və imzalanmış sənədləri sabotaj etməkdir. Digər tərəfdən, Paşinyan iqtidarının gedişləri dünyada gedən trendlərlə kateqorik ziddiyyət təşkil etdiyindən ciddi fəsadlara gətirib çıxara bilər. Çünki beynəlxalq öhdəliklər proseslərin inkişafı yaxud siyasi maraqların xarakterindən asılı olaraq dəyişilmək üçün götürülmür. Ermənistanın 44 günlük müharibənin nəticələrinə görə məcburi öhdəliklər götürdüyünü, noyabrda imzaladığı təslim aktı da təsdiqləyir. Ancaq qarşı tərəf bu sənədin sanki ona regional perspektivlər açmaq üçün qəbul edildiyi imitasiyasına əl ataraq, hər dəfə yeni iddialar irəli sürür, təslim aktının ruhuna tamamilə zidd olan məsələ Qarabağın status ətrafında möhtəkirliklə məşğul olur. Analoji fəaliyyətlər zamanı kompromis, konsensus, inandırma deyil, məcbur etmə tədbirləri dövrəyə daxil edilməlidir. Bu isə o deməkdir ki, siyasi və hərbi üstünlüyü açıq ortada olan Azərbaycanın rasional təklifləri Ermənistanın pozucu davranışları ucbatından hüquqi imperativə çevrilə bilər. Düşünürük ki, Ermənistan siyasi rəhbərliyi Ermənistan siyasətində vacib mövqe tutan simalar və qruplar bu reallıqları başa düşəcəklər və bunun da ki, yalnız irəli aparılmasının yolu beynəlxalq hüququn norma və prinsiplərinə çox ciddi riayət olunmasıdır. Bu da həmin o prinsiplərdir ki, Azərbaycan hər zaman buna çağırış edib. Və mən düşünürəm ki, bu həm bölgə ölkələri tərəfindən belə qəbul edilir və edilməlidir. Sülhə məcbur etmə mexanizmini şərtləndirən digər faktor Kəlbəcər istiqamətində atəşkəsin intensiv pozulması və bunun ardınca İrəvandan hərbi hərəkətlənməyə dair gələn xəbərlərlə bağlıdır. Haylar bütün ölkə ərazisinin təhlükəsizliyinə zəmanət verdikləri görüntüsünü yaratmaqdan ötürü Zəngəzura yaxın yerlərdə hərbi dislokasiya məntəqələri yaradır, bununla da Zəngəzur dəhlizi ideyasının reallaşmasının qarşısını ala biləcəklərini düşünür. Sadəcə bir detalı nəzərdən qaçırmaq olmaz ki, Zəngəzur
Hazır dəhlizi artıq İrəvanın iradəsi xaricində qiymətləndirilən bir layihəyə çevrilir. Onun əsas maraq mərkəzləri Türkiyə və Rusiya, habelə Xəzər regionu və Avropadır. Prezident İlham Əliyevin Zəngəzur dəhlizi artıq reallığa çevrilir bəyanatını məhz Xəzər sammitində səsləndirməsi isə layihənin əhatə edəcəyi areal barədə konkret qənaətə gəlməyə imkan verir. Ermənistanla Azərbaycan arasındakı normalleşmeyi de destekliyoruz. Azerbaycan'ın Ermenistan'a teklif ettiği kapsamlı barış anlaşmasının imzalanmasını da bir an önce istiyoruz. Çünkü bölgede kalıcı bir barışa ihtiyacımız var. Tabii Azerbaycan'la Ermenistan arasında mutabakata varılan başta Zengezur koridor olmak üzere altyapı projelerinin de hayata geçmesi gerekiyor. Çünkü orta koridor Ukrayna Savaşı'ndan sonra çok daha önem kazandı, stratejik bir önem kazandı. Dəhliz ideyası regional əməkdaşlıq formatları kontekstində daha da möhkəmlənir. Hayların təəssüfünə səbəb olansa, bu barədə fikirlərin potensial tərəfdaşlardan gəlməsidir. Məsələn, Azərbaycan, İran və Türkiyə Xarici İşlər Nazirləri Tehranda üçtərəfli görüşə hazırlaşır. Rəsmi Tehran region dövlətləri ilə 3+3 formatında əməkdaşlıq etməyə də razıdır və 6 bölgə ölkəsi arasında əməkdaşlığı təhlükəsizlik və iqtisadi inkişaf baxımından faydalı hesab edir. Bu, qarşı tərəfin xəyali Baykot komandası üzvlərindən daha birinin başqa platformalarda əməkdaşlıqda maraqlı olduğunu təsdiqləyən real faktdır. Beləliklə, İrəvan üçün indiyə qədər açıq saxlanılan əməkdaşlıq qapıları qapanmaq üzrədir. Zəngəzur qatarına obrazı desək, minməyəcəkləri təqdirdə Ermənistanı yeni blokada gözləyir. Ancaq bu dəfə haylar Azərbaycan və Türkiyəni ittiham etmək imkanında olmayacaq. Çünki Cənubi Qafqazdakı real güclər xəyanət yuvasından gələn təhdidlər ucubatından bölgənin uzunmüddətli vizyonunu müəyyənləşdirəcək layihələrdən əsla imtina etməyəcək. Xəyanət yuvasını susturmaq isə artıq zamanın tələbinə çevrilir. Malik Həsənov, Cavid Əliyev, Könül Məmmədova, Həftə. Prezident İlham Əliyevin Amerikalı həmkarının təbrik məktubu və Şarl Mişellə telefon danışığının daha iki önəmli məqamı var, əziz tamaşaçılar. Bunlar hansılardır? Azərbaycan üzləşdiyi geniş miqyaslı mina problemi və birinci Ermənistan-Azərbaycan müharibəsindən etibarən itkin düşmüş hesab olunan 4000 nəfərə yaxın azərbaycanlıların taleyinə aydınlıq gətirilməsini vacib sayır. Çünki işğaldan azad edilən ərazilərdə ermənilər tərəfindən bastırılmış minalar Qarabağda aparılan bərpa və yenidən qurma işlərinə ən böyük əngəl olaraq qalmaqdadır. Hazırda Azərbaycan müasir tarixin ən mürəkkəb və iddialı yenidən qurma və bərpa işlərindən birini həyata keçirir. Yenidən qurma prosesi minalardan təmizlənməklə başlayır. Kütləvi minalanma qarşımızda duran ən böyük çətinlikdir və bu yenidən qurma işlərini və məcburi köçkünlərin qaydışını ləngidir. İlkin hesablamalara görə, işğal dövründə Ermənistan həmin ərazilərə 1 milyondan artıq mina bastırıb. 2020-ci ilin noyabr ayında vətən müharibəsi başa çatdıqdan sonra mina partlaması nəticəsində 220-dən artıq Azərbaycan vətəndaşı həlak olub və ya ağır yaralanıb. Bəli, bunlar real faktlardır və 44 günlük müharibənin bitməsindən sonraki dövrü əhatə edir. Görünən odur ki, erməni toplumu birgə yaşayış prinsipləri çərçivəsində yaşamağa hələ hazır deyil və insanımızın fiziki məhfinə yönəlmiş mənfur siyasətindən heç bir halda əl çəkmək istəmir. Qarşı tərəf mina xəritələri ilə yanaşı 4000-ə yaxın Azərbaycanlıların taleyi barədə də məlumat verməkdə qeyri-adekvat davranış göstərir. Nəticədə iki xalq arasında münasibətlərin normallaşması prosesi məhz bu səbəblərdən ləngiyir və etimad mühitinə heç şübhəsiz ki, çox ciddi zərbə dəyir. Azərbaycanofobiya meyilləri isə təbii sərhəd bölgəsində qeyri-sabitliyi üçün əsaslar yaradır. Çünki erməni revanşistləri hakimiyyət əleyhinə mübarizəni məhz Ermənistanın 44 günlük müharibədə itirdiklərinin bərpası illüziyası üzərindən davam etdirir. Əlbəttə, düşmənin təslim aktının şərtlərini intensiv pozması Qarabağdakı quruculuq prosesi üçün bəzi təhdidləri saxlasa da, Azərbaycan dövləti və ordusunun gücü yenidən qurma işlərinin fasiləsiz
xarakter almasına tam şəkildə təminat və zəmanət verir. Göründüyü kimi, Prezident İlham Əliyevin işğaldan azad edilən ərazilərin qısa zamanda bərpası və böyük qayıdışın başlanmasına dair tapşırıqlarının effektiv icrası üçün nə lazımdırsa o deyilir. Bütün zəruri addımlar atılır. Dost və tərəfdaş ölkələrin dəstəyi və təcrübəsindən geniş şəkildə istifadə olunur. Böyük tikinti meydanını xatırlayan Qarabağa iri miqyaslı investisiyalar yatırılır. Bir sözlə, Azərbaycan dövləti məhz öz gücü hesabına Qarabağı cənnətə çevirir. Və ölkə vətəndaşları tezliklə bu cənnətin şahidinə çevriləcəklər. Yola salmaqda olduğumuz həftə isə Başnazir Əli Əsədov və Prezident Administrasiyasının, eləcə də Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həlli məqsədilə yaradılmış əlaqələndirmə qərargahının rəhbəri Samir Nuriyevin başçılığı altında aidiyyəti dövlət qurumlarının rəhbər şəxslərindən ibarət heyətin işğaldan azad olunmuş ərazilərə növbəti səfəri məhz qarşıya qoyulan hədəflərin tezliklə reallaşmasına xidmət edəcək. Nümayəndə heyətinin üzvləri Tərtər rayonunun Suqovşan qəsəbəsinə, rayonun işğaldan azad edilən Talış kəndinə baş çəkib. Bərdə-Ağdam dəmir yolunun, eləcə də Bərdə-Ağdam-Talış-Tapqara qoyunlu Qaşaltı sanatoriya avtomobil yollarının tikintisi işləri ilə tanış olublar. Beləliklə, Qarabağ ildırım sürəti ilə dirçəlir və insanlarımızın doğma yerlərinə qayıtması üçün sosial infrastruktur ehtiyacları tam təmin edilir. Ermənistanla sərhəddə yeni yolların salınması, sərhəd boyunca yeni postların qurulması isə quruculuq işlərinin davamlı xarakter almasına və təhlükəsizliyin qorunmasına birbaşa xidmət edəcək. Daha ətraflı növbəti sujetdə. Qarabağ və Şərqi Zəngəzurun bərpasında Azərbaycan dövlətinin istinad etdiyi başlıca prinsip, baş planlar, vahid konsepsiya əsasında sistemli və müasir şəkildə yenidən qurmanın həyata keçirilməsidir. Prezident İlham Əliyevin aparılan işlərlə yerindəcə tanış olması, tapşırıq və tövsiyələri prosesin sürətli və keyfiyyətli şəkildə davam etməsini şərtləndirir. Eyni zamanda hökumət bütünlüklə böyük bərpa və böyük qayıdışa səfərbər edilib. 2020-ci ilin noyabrında dövlət başçısının sərəncamı ilə əlaqələndirmə qərargahının yaradılması da işğaldan azad edilmiş ərazilərdə bərpa və yenidən qurmanın mərkəzləşdirilmiş qaydada həllinə hesablanıb. Qərargah 2020-ci il 10 noyabr bəyanatında nəzərdə tutulmuş müddəaların icrasından irəli gələn, habelə işğaldan azad edilmiş ərazilərdə sosial-iqtisadi, humanitar, təşkilati və digər təxir olunmaz məsələlərin həlli, eləcə də bu sahədə fəaliyyətin əlaqələndirilməsi məqsədi ilə yaradılıb. Baş nazir Əli Əsədov və Prezident Administrasiyasının Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həlli məqsədi ilə yaradılmış əlaqələndirmə qərargahının rəhbəri Samir Nuriyevin başçılığı altında aidiyyəti dövlət qurumlarının rəhbər şəxslərindən ibarət nümayəndə heyətinin işğaldan azad olunmuş ərazilərə ötən həftə gerçəkləşən səfəri də görülmüş işlərlə tanış olmaq, yerindəcə müzakirələr aparmaq baxımından əhəmiyyətli idi. Qarabağ və Şərqi Zəngəzurda, o cümlədən səfərin əhatə etdiyi Suqovşan qəsəbəsi, Talış kəndi, Ağdamda ilkin mərhələdə əsasən 5 istiqamət üzrə infrastruktur layihələri icra olunur. Yol nəqliyyat, enerji, turizm, yaşayış kompleksləri və istehsal müəssisələri. Bölgədə həyata keçirilən yol nəqliyyat layihələri istər indiki mərhələdə bərpa prosesinin sürətləndirilməsini, istərsə də sonrakı dövrdə regionun sosial-iqtisadi turizm potensialını realizə etməyə imkan verəcək. Nəqliyyat layihələri avtomobil və dəmir yolu şəbəkəsi ilə yanaşı bölgədəki 3 beynəlxalq hava limanını da nəzərə alsaq, deməli Qarabağ və Şərqi Zəngəzur həm də beynəlxalq nəqliyyat dəhlizinin mühüm həlqəsinə çevriləcək. Bölgədə yaradılan elektrik stansiyaları və enerji ötürmə infrastrukturu isə nəinki bu ərazinin enerji təminatında mühüm rol oynayacaq. Eyni zamanda ölkənin generasiya gücünü və bu sahədə ixrac imkanlarını artıracaq. Bu baxımdan Qarabağ və Şərqi Zəngəzurun 9-10 min megavata qədər bərpa olunan enerji potensialı da uğurla realizə edilir.
Buradaki çaylar bizim Azerbaycan'da formalaştığı için buradaki su elektrik stansiyalarının faydalı iş əmsalı dəfələrlə bizim adi su elektrik stansiyalarından böyükdür. Bir harasa 4-5 dəfə hətta. Bəli, belə bir rəqəmdir. Mən bir demək istəyirəm ki, bizim bugünə qədər olan kiçik su elektrik stansiyaları 60-70 megavata, o da illik 30-35 milyon, 40 milyon kilovat saat elektrik enerjisi istehsal edir. Burada 20 megavatlıq da 30-40 megavat elektrik enerjisi istehsal edir. Regionun turizm potensialı da cəlb edici görünür. Həm Qarabağ iqtisadi zonasında, həm də Şərqi Zəngəzur iqtisadi zonasında çox böyük turizm potensialı var. Birinci, bu turizm potensialını səciyyələndirən ən başlıca səbəblərdən biri, orada həm təbiətin çox cəlb edici bir təbiəti var, digər tərəfdən müalicəvi mineral su ehtiyatları var və bunlarla yanaşı infrastrukturlar mövcuddur və orada bilirsiniz ki, artıq hava limanları mövcuddur. Bu da turist üçün sürətli nəqliyyat vasitələri həmişə turist üçün cəlb edici olur. Təbii, bölgənin tam miqyasda reinteqrasiyası, iş yerləri, o cümlədən istehsal müəssisələrinin yaradılması, əhalinin məşğulluğunun təmin olunmasından asılı olacaq. Azərbaycanda 5 sənaye parkı var idi ki, bunlar Mingəçevir, Qaradağ, Balaxanı, Pirallaha və Sumqayıt kimya sənaye parkları idi ki, bunlara ikisi də əlavə edildi. Bunlardan biri bildiyimiz kimi Ağdam sənaye parkıdır, digəri isə Araz Vadisi sənaye parkıdır. Həmin o sənaye parklarının yaradılmasında Azərbaycan dövlətinin başçısının və ümumiyyətlə Azərbaycan dövlətinin yürütdüyü siyasətinin əsas məqsədi ondan ibarətdir ki, xırda və iri sahibkarların prosesə cəlb edilməsi, yeni iş yerlərinin yaradılması və vətəndaşlarımızın, insanlarımızın yeni iş yerləri ilə təmin edilməsi ilə bağlıdır. Qarabağ və Şərqi Zəngəzurun bərpası ilə təkcə növbəti tarixi missiya, böyük qayıdış tamamlanmayacaq. Həm də bölgənin reinteqrasiyası ilə ölkə iqtisadiyyatı üçün yeni inkişaf driverləri meydana çıxmış olacaq. Vüsal Mətləb, Vüqar Həsənov, Həftə. Azərbaycan dövləti beynəlxalq vasitəçilərin iştirakı ilə Ermənistanın öz üzərinə götürdüyü daha bir öhdəliyin yerinə yetirilməsi istiqamətində səylərini artırmaqdadır. Söhbət 30 il ərzində işğal altında olan ərazilərdə törədilən vandalaqlar ilə bərabər vəhşi etnosun Ermənistan ərazisində mövcud olan tarixi Azərbaycan abidlərinə qarşı həyata keçirdiyi mədəni soyqırımından gedir. Qeyd edək ki, bu il fevralın 4-də Azərbaycan, Fransa, Ermənistan liderləri və Avropa İttifaqı Şurası rəhbərinin video formatda görüşünün nəticəsi olaraq UNESCO-nun Ermənistana və Azərbaycana missiya göndərilməsi təklif edildi. Missiya hələ gerçəkləşməsə də, hayların qaldırdığı yalancı ajiotaj UNESCO-nun doğru hesabat hazırlayacağını indidən böyük sual və belə deyək şübhə altına alır. İki gün bundan öncə qurumun mənzil qərargahında erməni tərəfinin ölkəmiz əleyhinə ittihamlarla çıxış etməsi növbəti təxribat cəhdi də adlandırıla bilər. Elə ona görə də Azərbaycan tək Qarabağda deyil, Ermənistanda da, xüsusilə qədim Azərbaycan şəhəri olan İrəvanda tarixi, dini və mədəni abidələrimizə, bir sözlə maddi mənəvi irsimizə qarşı törədilən dəhşətli cinayətləri faktlarla gündəliyə gətirir. Bununla bağlı bəzi statistik rəqəmlərə diqqət edək, əziz tamaşaçılar. 1988-1989-cu illərdə Ermənistanın 22 rayonundan 172-si sırf Azərbaycanlı, 89 ermənilərlə qarışıq yaşayış məntəqələrindən 40.928 ailə, 250 minə yaxın Azərbaycanlı deportasiya edildi. Bununla da tarixi Azərbaycan torpaqlarında monoetnik erməni dövlətinin əsası qoyuldu. Azərbaycanların qoyub getdikləri yaşayış məntəqələrindəki 234 məktəb, 214 kitabxana, 268 mədəniyyət müəssisəsi, 235 səhiyyə ocağı, 112 uşaq bağçası, 152 məişət evi ermənilərin əlinə keçib. 223 qəbirsanlıq, 49 məscid, 68 tarixi, 7 memarlıq abidəsi tədricən erməni vandalları tərəfindən dağıdıldı. Yenə faktlara müraciət edək. Əgər 20-ci əsrin əvvəllərində İrəvan quberniyasında 310 məscid var idisə, müasir Ermənistanın ərazisində cəmi 2 dini abidə, Hacı İmamverdi məscidi və Göy məscid qalıb ki, onları da Fars məscidləri kimi təqdim edirlər.
İrəvanda yerleşen Dəmirbulaq məscidi 1988-ci ildə yandırılıb. 1990-cı ildə isə yerlə bir edilib. Hazırda məscidin yerində ticaret mərkəzi yaradılıb. 15-ci əsrə aid Əmir Səud mavzoleyini ermənilər Türkmən mavzoleyi adlandırırlar. Vaxtilə xan nəslindən olan Abbasqulu xan İrəvanlı tərəfindən tikdirilən Təpəbaşı məscidi hazırda yaşayış evi kimi istifadə olunur. Bu məscidin yerləşdiyi Təpəbaşı məhəlləsinin taleyi üzərində bir qədər geniş dayanaq. Azərbaycan ictimaiyyətinin UNESCO missiyasının getməsini ən çox arzuladığı İrəvandakı Təpəbaşı məhəlləsi hazırda məhv edilmək təhlükəsi ilə üz-üzədir. Bax, bütün bu cinayetler Ermənistanda Azərbaycan xalqının mədəni tarixi irsinin bir dəfəlik silinməsi siyasətinin mühüm tərkib hissəsidir. Digər tərəfdən, məlum vəhşi aksiya 30 illik işğal dövründə Hayların Qarabağda törətdiyi mədəni soyqırımın təsadüfi xarakteri daşımadığını əyani şəkildə ortaya qoyur. Deməli, işğal dövründə törədilənlər Erməni tərəfinin İrəvanın tarixindən Azərbaycanlı izlərini yox etmək üçün başlattığı məkirli planın davamıdır. Ermənilər Təpəbaşı məhəlləsini yox etməklə Azərbaycan tarixinin İrəvanla bağlarını qoparacaqlarını düşünür. Bu, başqa bir millətə, onun mədəniyyətinə düşmən münasibətin ifadəsidir. Halbuki Bakıdakı erməni kilsəsi, ölkəmizdə qeyri-müsəlman abidlərinə hörmətlə yanaşıldığını bir daha sübut etdirir və UNESCO rəsmləri də məhz bu nüansı mütləq şəkildə nəzərə alsalar, çox yaxşı olar. İlk növbədə elə onların öz obyektivliyi üçün. Burada, Bakıda şəhərin mərkəzində erməni kilsəsini görə bilərsiniz. Orada 5000 erməni kitabı var. İrəvanda bəs nə görürük? Onlar Azərbaycan məscidinin adını dəyişiblər. Onu Fars məscid adlandırıblar. Şuşadakı məscidi də Fars məscid adlandırırlar. Onlar məscidin mənşəyini dəyişmək üçün, bəzi təmir işlərini aparmaq üçün hətta İrandan mütəxəssis də dəvət ediblər. Diplomatik nota verilmişdi və İranın Azərbaycandakı səfiri Xarici İşlər Nazirliyinə dəvət edilmişdi. Və biz buna son qoyulmasını tələb etdik. Çünki bu da müsəlman irsinin dağıdılmasının, legitimləşdirilməsinin bir hissəsi idi. Beləliklə, fərq buradadır. Bizim Azərbaycandakı dini və tarixi irsimiz bütün Azərbaycan xalqına məxsusdur. Bu arada onu da qeyd edək ki, Azərbaycanın elm və ictimaiyyət xadimləri İrəvan şəhərində yerləşən Təpəbaşı məhəlləsi ərazisində xalqımızın tarixi mədəni irsinə qarşı həyata keçirilən soyqırımı ilə bağlı UNESCO-nun baş direktoru Audrey Azoulay'a müraciət ünvanlayıblar. Müraciətdə bildirilir ki, vaxtilə İrəvan şəhəri qala istisna olmaqla şəhər, Dəmirbulaq və Təpəbaşı hissələrinə bölünürdü. İrəvanın bu hissələrinin hər birində şəhər yaranandan 20-ci əsrin əvvəllərinə qədər Azərbaycanlılar yaşayıblar. 2006-cı ildə Ermənistanda təsdiq edilən İrəvan şəhərinin baş planında Fars memarlığı kimi təqdim olunan Azərbaycanlara məxsus memarlıq nümunələrinin yerləşdiyi 6 ərazi göstərilmişdi. 2006-cı ildə həmin ərazilərin ümumi ölçüsü 29 hektar idi. Onlardan bugün yalnız 16 hektarlıq Təpəbaşı hissəsi qalmaqdadır. Cəmi 16 il ərzində Ermənistanda Azərbaycan xalqına məxsus memarlıq üslubunda tarixi şəhər sayıla biləcək 13 hektar sahə tamamilə məhv edilərək yerində müxtəlif infrastrukturlar inşa olunur, deyə müraciətdə vurğulanır. Bu sənəd Zəngəzur və Ermənistan ərazisində Azərbaycanlara məxsus digər toponimlərin tez-tez səsləndirilməsindən ciddi narahatlıq keçirən erməni ekstremistləri üçün həm də soyuq duş effekti olacaq. Niyə? Çünki artıq sərhəd tanımayan erməni vandalizminin dəhşətli izləri konkret abidələrin timsalında, bu abidələrin başına gətirilənlər əsasında dünyaya açıq şəkildə təqdim olunacaq. Və burada
bir nüansa da toxunmaq lazımdır. Böyük Qarakilsə rayonunun Arçut kəndində 19-cu əsrin sonlarında 40 saray varmış və bu kənddə 357 Azərbaycanlı yaşayırmış. 1988-ci ildə yerli Azərbaycanlı sakinlər buradan qovulub və hazırda kənddə yalnız ermənilər yaşayır. Bu isə o deməkdir ki, monoetnik Ermənistanda 90-cı illərdən başlayan depopulyasiya prosesi Azərbaycanlıların qovulması hesabına tarixi mədəni irsimizə qarşı vandalizmlə paralel şəkildə aparılmış və həmin proses 1-ci Qarabağ müharibəsindən sonra özünün zirvə nöqtəsinə çatmışdır. Bütün bunlar barədə daha ətraflı növbəti sujetdə. Bilmirəm, bunu eşitmişsiniz yoxsa yox, mən demişəm ki, biz ora qayıdacağıq. Ancaq mən demədim ki, biz ora tank üzərində qayıdacağıq. Biz Zəngəzur dəhlizinə qayıdıb, orada yoldan istifadə edəcəksə, niyə biz İrəvana qayıtmayaq? Niyə də yox, bugün biz İrəvana qayıtmasaq, oradakı irsimizi sübuta yetirən sonuncu tarixi abidəmizi də məhv edəcəklər. Çünki hazırda ermənilərin hücumu, qədim Azərbaycan şəhəri olan İrəvanın yaranması, inkişafı və erməniləşdirməsinə qədər uzanan tarixi yolun sağ qalan yeganə şahidi, Təpəbaşı məhəlləsinədir. Odur ki, ideoloji müharibə bizi tarixi torpaqlarımıza, Zəngəzura, Sevan Gölünə, İrəvana aparır. Orada bizə məxsus olan mənəvi varlığımızın ixlası üçün. İbadət yerlərinin dağıdılması ermənilərin və Ermənistanın müasir dünyaya uyuşmadığını göstərir. Təpəbaşı bir tərəfdən Azərbaycan tarixinin qədimliyini göstərir, o biri tərəfi isə erməni vəhşiliyinin, vandalizminin nümunəsidir. İrəvanda həmin o Təpəbaşı məhəlləsi ki var, şəhərin ən qədim məhəllələrindən biridir. Yüksəklikdə yerləşdiyi üçün ona da Təpəbaşı məhəlləsidir. Çox böyük bir məhəllədir. Çoxları Təpəbaşı məhəlləsini İrəvanda şəhərdə bir şəhər kimi qiymətləndirirlər, adlandırırlar. Təbii ki, Təpəbaşı məhəlləsi də İrəvan ürəyi kimi qəbul olunur. 19-cu əsrin birinci yarısında Təpəbaşı hissəsində yerləşən küçə və məhəllələrin adları Azərbaycan adları idi. Məsələn, Dərəkənd, Axund, Xanbağları, eləcə də Əsədbəy, Adalyar, Təpəbaşı, İmarət və Daşlı küçələrini sadalamaq olar. Hazırda Ermənistan Milli Arxivində saxlanılan kameral təsvirlər həmin küçə və məhəllələrin 190 il öncə inventarlaşdırılmasını və etnik tərkibini göstərən sübutlardır. Təpəbaşı öz memarlığı və tarixi ilə Azərbaycan tarixinin bir hissəsini təşkil edirdi. Vaxtı ilə Azərbaycanlardan ibarət olan bu məhəllənin etnik tərkibi tarixin 3 mərhələsində süni şəkildə dəyişdirilib və bugün ermənilərdən ibarət monoetnik məhəlləyə çevrilib. Onlar tarixi dini abidələrimizi mümkün qədər məhv edibdilər. Məqsəd aydın idi. Məhv etməkdə məqsəd Azərbaycan türk izlərini itirməkdir. Məhv etməklə yanaşı, bəzi tarixi dini abidələrimiz var ki, onları özününkiləşdiriblər. Bəzi tarixi dini abidələrimiz var ki, onları da özgəninkiləşdiriblər. Ermənilər nəinki İslam dininə aid, hətta Qafqaz Albaniyasına aid abidələri də məhv edib mənimsəyiblər. Azərbaycan öz torpaqlarını işğaldan azad etdikdən sonra ermənilərin tarixi saxtalaşdırmaq, vandalizmə məruz qoymasına dair faktları da üzə çıxardı. Burada gəldiyim Alban kilsəsidir. Görün, ermənilər bunu nə günə salıb. Sonra da deyəcəklər ki, güya bu erməni kilsəsi. Erməni kilsəsi olsaydı, bu günə salardılar. Əslində ermənilər bu kimi addımları ilə özlərini ifşa etmiş olurlar. Çünki iz itirilmə ancaq oğruya, cinayətkərə xas olan xüsusiyyətdir. Çünki tarixi kökləri, mənəvi varlığı olan hər bir xalq, millət, dövlət öz adət-ənənələri ilə yanaşı, digər xalqların da ənənələrinə, dilinə, dininə hörmətlə yanaşır, öz mədəniyyəti kimi qoruyub saxlamağı bacarır. Bugün Bakının mərkəzində Rus, Pravoslav, Katolik, sinagogla yanaşı, hətta erməni kilsəsi də öz ziyarətçilərinin üzünə sağlam şəkildə açıqdır. Əslində, dünyada ədalət prinsipi hakim olsaydı, Azərbaycanın tolerant mühitinə dəstəklə Ermənistanın terrorçu siyasəti kökündən məhv edilmiş olardı.
Ermənilərin məscidlərə, sinagoglara, ibadətgahlara və digər mədəniyyət ocaqlarına qarşı etdikləri təmiz vandalizm və beynəlxalq terrorizmdir. IŞİD də bunu edir. Qədim tarixi abidələri məhv edir, təhqir edir və dağıdır. Və əgər IŞİD bütün dünyada beynəlxalq bir terror hərəkatı kimi tanınırsa, onda erməniləri necə adlandırmaq olar? Əgər Bakının mərkəzində yerləşən Rus kilsəsinin baş keşişi erməniləri terrorçu adlandırırsa, onların törətdikləri vandalizmi IŞİD-lə müqayisə edirsə, bəs dünyanın ədalət axtarışında olan təşkilatları niyə susur? Niyə növbəti terrora, cinayətə yol açırlar? Sonuncu sübutumuz olan Təpəbaşının məhv edilməsinin qarşısını vaxt itirmədən almağa cəhd göstərmirlər. Yenə biz beynəlxalq təşkilatların ikili standartlarının davam etdiyini görürük. Xüsusilə mən burada UNESCO təşkilatını vurğulamaq istəyirəm. UNESCO və digər beynəlxalq təşkilatların Azərbaycan əleyhinə müəyyən bəyanatları və s. bir daha onların bu məsələlərdə ikili standartını ortaya qoymuş oldu. UNESCO-ya müraciət Azərbaycanın bütün dünya xalqlarına məxsus sonuncu maddi mədəni irsinin xilası üçün səfərbərliyə dəvət edən həyəcan siqnalıdır. Çünki ümumdünya irsinə məxsus olan obyektlər yerləşdiyi məkanlardan asılı olmayaraq bütün dünyaya məxsusdur. Ona görə də inanmağa çalışırıq. Çıxırıq ki, bölgəyə səfərlərinin sorağı çoxdan gələn UNESCO Təpəbaşının sonuncu qalığını xilas etməyə özünü çatdıra biləcək. Bu haqqın bərpasını da Azərbaycanın öz gücünə, böyük qayıdışın tamamlamasına saxlamayacaq. Jali Əskərova, Vüqar Həsənov, Həftə. Mövzunun davamı kimi qeyd edək ki, Ermənistanda və işğaldan azad edilən ərazilərdə törədilən görünməmiş vandalizm həm də erməni etnosunun bu bölgəyə tamamilə yad olduğu və tarixin ayrı-ayrı mərhələlərində Çar hökuməti tərəfindən məqsədli şəkildə Qarabağ və İrəvana köçürüldüyü ilə bağlıdır. Məsələn, 1804-1813-cü, eləcə də 1826-1828-ci illər Rusiya-İran və 1828-1829-cu illər Rusiya-Türkiyə müharibələrinin gedişi zamanı və sonralar Ermənilərin İran və Türkiyədən kütləvi surətdə Cənubi Qafqaza, o cümlədən Qarabağa köçürülməsi nəticəsində burada onların sayı il bə il artmağa başlayır. Rus tədqiqatçılarının birinin yazdığına görə 1826-1828-ci illər müharibəsi qurtardıqdan sonra 2 il ərzində 40 mindən çox İran və 84 min Türkiyə ermənisi Yelizavetpol və İrəvan quberniyalarında Tiflis, Borçalı, Axalsıx, Axalkələk qəzalarının ən yaxşı dövlət torpaqlarına yerləşdirilir. Marağa şəhərindən Qarabağın dağlıq hissəsindən köçürülərək orada məskunlaşan ermənilər özləri 1828-ci ildən 150 il sonra, yəni 1978-ci ildə Sovet dövründə Ağdərə rayonunda həmin köçürülmənin şərəfinə bax belə bir abidə ucaldıb. 20-ci əsrin 80-ci illərinin sonunda, yəni Azərbaycana qarşı ərazi iddiaları qaldırdıqları zaman isə həmin abidəni məqsədönlü şəkildə dağıdıblar, yerlə bir ediblər. Bu, ermənilərin sonradan təxminən 2 əsr əvvəl Azərbaycan torpaqlarından köçürüldüyünü bir daha təsdiq edir. Faktların izi ilə geçsək, haylar ərazi iddialarını Sovet hakimiyyəti dövründə də davam etdirir. Və iki Sovet Respublikası arasında ixtilaflar artdığından 1921-ci il iyulun 4-ü 5-də Rusiya Komünist Bolşeviklər Partiyası Mərkəzi Komitəsinin Qafqaz Bürosunun plenumu Qarabağ məsələsində müzakirə etməli olur. Plenum sonda belə bir qərar çıxarır. Fikir verin. Müsəlmanlarla ermənilər arasında milli barışığın zərurliyini, yuxarı və aşağı Qarabağın iqtisadi əlaqələri və daim Azərbaycanla sıx əlaqədə olmasını nəzərə alaraq Dağlıq Qarabağ Azərbaycan SSR-nin hüdudlarına saxlansın. Muxtar vilayətin tərkibinə daxil olan Şuşa şəhəri inzibati mərkəz olmaqla ona geniş vilayət muxtariyyəti verilsin. Tarixi sənədlər onu da təsdiq edir ki, Qarabağ bölgəsinin dağlıq hissəsinə 19-cu əsrdə məqsədli şəkildə köçürülmüş ermənilərə 1923-cü il iyulun 7-sində Sovet Rusiyasının himayədarlığı və bilavasitə iştirakı ilə Azərbaycan tərkibində Dağlıq Qarabağ muxtar vilayəti statusu verilir və nəticədə Azərbaycanın inzibati ərazi bölgüsü kobudcasına bilərəkdən pozulur. 1923-cü ildə qəbul edilən qərarla Azərbaycanın Şuşa, Cavanşir və Qubadlı qəzalarının əraziləri bölünüb Dağlıq Qarabağ Muxtar Vilayətinin tərkibinə qatılır.
Ermənilər 1920-ci ildə Zəngəzuru və Azərbaycanın bir sıra torpaqlarını Ermənistan SSR-nin tərkibinə daxil etməyə nail olur. Sonraki dövrlərdə isə haylar Zəngəzur və digər ərazilərdə tarixən yaşamış azərbaycanlıların deportasiyasını daha da genişləndirir. Saladığımız rəqəmlər sırasında birinə daha çox diqqət yetirməyimiz lazımdır. Əziz tamaşaçılar, bu 1923-cü il 7 iyul tarixidir. Bu tarix xalqımızın başına min bir müsibətin gətirilməsi, erməni vəhşiliyi və separatizmindən yol açan Dağlıq Qarabağ Muxtar Vilayəti adlı qondarma qurumun yaranması tarixidir. 7 iyulu bizim üçün simvolik tarixə çevirənsə, Prezident İlham Əliyevin 98 il sonra 2021-ci il iyulun 7-sində Azərbaycan ərazisində iki rayon, Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının yaradılması haqqında fərman imzalanmasıdır. Beləliklə, ermənilərin Dağlıq Qarabağa status xülyasına 98 il sonra məhz Prezident İlham Əliyev tərəfindən əbədi nöqtə qoyuldu. Dağlıq Qarabağ ifadəsi rəsmi terminologiyadan bir dəfəlik çıxarıldı. Azərbaycan Cənubi Qafqazda yeni reallıqlar yaratdı və artıq heç bir beynəlxalq güc bu reallıqları əsla və əsla dəyişdirə bilməyəcək. Biz müzəffər xalq kimi, qalib dövlət kimi bundan sonra əbədi yaşayacağıq. Ancaq biz bu şanlı qələbəni əldə etmək üçün gecə-gündüz çalışmalıydıq, güc toplamalıydıq. Çünki bugün dünyada güc amili ön plandadır. Beynəlxalq hüquq norma və prinsipləri işləmir. Beynəlxalq təşkilatlar faktiki olaraq fəaliyyəti formal şəkildə davam etdirir. Haqq ədalət bizim tərəfimizdə idi. Beynəlxalq hüquq bizim tərəfimizdə idi. Bizim torpaqlar işğal altındaydı. Ancaq işğalçıya Azərbaycan torpaqlarından çıx heç kim deməmişdir. Ona görə biz güc toplamalıydı ki, özümüz bu vəzifəni icra edək və toplayırdıq. Siyasi güc topladıq, beynəlxalq aləmdə öz gücümüzü artırdıq. Bütün dünyaya sübut etdik ki, Qarabağ Azərbaycandır və bu işğalla Azərbaycan xalqı heç vaxt barışmayacaq. Bəli, bir qədər öncə təqdim etdiyimiz tarixi faktlar erməni vandallarının bugün Azərbaycan xalqının maddi mənəvi irsinə zərbə vurma səbəblərini tam şəkildə aydınlaşdırır. Təəssüf ki, bizi vəhşi etnosla uzlaşmağa çağıran, onlara bəzi imtiyazlar tələb edən dairələr düşmənin hətta indirin özündə də azıcıq fürsətdən istifadə edərək Azərbaycan ərazisindəki tikililərə vandal münasibət sərgilədiyini ya görə bilmir, ya da görmək istəmir. O zaman bir daha deyək və bir daha göstərək. Bəli, gördüyünüz bu kadrlar ötən əsrə aid deyil. Bu, 2020-ci ilə, yəni təxminən 2 il bundan öncəyə, 10 noyabr təslim aktı ilə ermənilərin Kəlbəcəri döyüşsüz boşaltdıqları dövrə aiddir. Azərbaycanın hərbi əməliyyatları dayandıraraq erməni sakinlərini dinç şəkildə Kəlbəcərdən çıxarmaq üçün yaratdığı fürsəti qansız və heç bir əxlaqı olmayan haylar məhz bu cür dəyərləndirdilər. Bir neçə gündür ki, ermənilərin Laçın dəhlizinə alternativ yolun çəkilməsi ilə əlaqədar məskunlaşdıqları əraziləri tərk edərkən növbəti barbarlığa əl atdığı barədə informasiyalar və video materiallar gəlir. Yəni, evlərin yandırıldığı, hətta məişət əşyalarının da Kəlbəcərdəki kimi sökülüb aparıldığı haqqında məlumatlar əldə edirik və bu məlumatları ermənilərin elə özləri verir. Eyni davranış, eyni xislət. Dəyişən bir şey yoxdur. Erməni kini yenə öz ampulasındadır. Elə bu yerdə prezidentin 44 günlük müharibədə qazandığımız qələbə ilə biz erməni faşizmini məhv etdik sözlərinin nə qədər aktual olduğunu və tam reallığı əks etdirdiyini bir daha əyani formada görürük. Biz ədaləti bərpa edirdik. Azərbaycan dünyada ən böyük ədalətsizliklə üzləşmiş ölkələrdən biri idi. Ərazimizin 20%-nin Ermənistan tərəfindən işğal edilməsi etnik təmizləməklə nəticələndi. 1 milyon azərbaycanlı qaçqın və məcburi köçkün vəziyyətinə düşdü. Bizim tarixi və dini irsimiz
Erməni işğalçıları tərəfindən yer üzündən silinib. Bugün azad olunmuş ərazilərə səfər edənlər bu barbarlığın və vandalizmin şahidi ola bilərlər. Məscidlərimizin təhkiri, mədəni və dini abidələrimizin dağıdılması. Bunlar faktlardır və bunu heç kəs görməzdən gələ bilməz. Həftənin digər vacib hadisəsinə toxunaq. Azərbaycan post-müharibə reallıqları barədə obyektiv məlumatların dünya birliyinə çatdırılması üçün daha bir uğurlu platformanı reallaşdırdı. İyulun 7-sində Xarici İşlər Nazirliyi və ADO Universitetinin birgə təşkilatçılığı ilə start götürən və iyulun 16-sında başa çatacağı gözlənilən post-münaqişə mərhələsində Azərbaycanın sülh və quruculuq səyləri mövzusunda diplomatiya həftəsi, ölkəmizin istər regional, istərsə də qlobal arenada atdığı prinsipial addımlar, eləcə də diplomatik müstəvidə əldə edilən uğurların dəyərini ifadə edir. Sessiya çərçivəsində xarici siyasətin prioritet məsələləri, həbələ regional və qlobal gündəliyin aktual mövzuları ətrafında müzakirələrin baş tutması Bakının gələcək geostrateji hədəflərini də tam şəkildə aydınlıq gətirir. Nəhayət, daha bir məqam. İyulun 9-unda diplomatiya həftəsinin Şuşada davam etdirilməsi, Prezident İlham Əliyevin elan etdiyi Şuşa ili çərçivəsində Qarabağın tacı, mədəniyyət paytaxtımız olan Şuşanın növbəti dəfə dünyaya siyasi diplomatik mərkəz kimi tanıdılmasında heç şübhəsiz ki, öz strateji rolunu oynayacaq. Daha ətraflı növbəti süjetdə. Şuşa şəhərinə yola düşən diplomatik korpus nümayəndələrinin səfəri Füzuli Beynəlxalq Hava Limanı ilə tanışlıqdan başladı. Diplomatik nümayəndəliklərimizin əməkdaşları hazırda Füzuli aeroportundadır. Buradan onlar Şuşaya yola düşəcəklər və müzakirələr aparılacaq. Diplomatlara işğaldan azad edilən Füzuli şəhərində aparılan quruculuq bərpa işləri barədə məlumat verildi. Talan olduqdan sonra içində. Sonra Şuşa şəhərinə gələn diplomatların burada münaqişədən sonra azad edilən ərazilərdə aparılan bərpa və quruculuq işləri mövzusunda müşavirəsi keçirildi. Şuşada sülh quruculuğu, azad edilən ərazilərə qayıdış və digər məsələlər barədə geniş müzakirələr aparıldı. Diplomatik xidmət orqanları rəhbərlərinin müşavirəsinin Şuşa sessiyasında ən mühüm məsələ müzakirə olunmaqdadır. Belə ki, hazırda işğaldan azad olunan ərazilərdə görülən yenidən qurma işləri və yeni layihələr haqqında nümayəndələrə ətraflı məlumat verilir. Dövlətimiz 44 günlük vətən müharibəsi nəticəsində beynəlxalq hüquq bərpa etdi, ədaləti bərpa etdi. Tarixi ədaləti bərpa etdi. Ancaq eyni zamanda mən hesab edirəm ki, biz sülh quruculuq prosesində qalib olmaqla sözün əsl mənasında bütün dünyaya fərqi göstərib və nümayiş etdirəcəyik. İşğal altında olan torpaqlar, ona olan münasibət, ona yad və ögey münasibət və sözün əsl mənasında torpağın sahibləri həmin torpağa qayıdanda orada olan dəyişikliklər və bu baxımından hesab edirəm ki, bugünkü müşavirəmiz və bugünkü müzakirələr olduqca önəmlidir. Hərbdə zəfər çalmış ölkəmiz sülhdə də qalib olacaq və çox yaxın zamanlarda biz bunun günbəgün inkişaf etməsini və bunun nəticələrini görəcəyik. Müşavirədə çıxış edən Prezidentin Şuşa şəhəri üzrə xüsusi nümayəndəsi Aydın Kərimov şəhərdə aparılan quruculuq işləri barədə geniş məlumat verdi. Artıq 23 binadan ibarət ilk yaşayış kompleksinin inşaatına başlanmışdır. Burada artıq işlər başlanılmış və inşallah Allahın izni ilə biz gələn ilin sonunda bizim ilk sakinlərimizi, ilk şuşalarımızı orada
qəbul edəcək və onlara evlərin aşağılarını təhvil verəcək. O da qeyd olundu ki, bütün Qarabağ üzrə keyfiyyətli televiziya və radio yayımının təşkili məqsədi ilə Şuşada inşa ediləcək xüsusi telegüllənin layihə işləri artıq başa çatıb. Tədbirdə çıxış edən Prezidentin Zəngilan rayonunda xüsusi nümayəndəsi Vahid Acıyev isə iyul ayının sonuna qədər 41 ailənin doğma yurd yuvalarına, Zəngilan rayonunun Ağalı kəndinə köçürüləcəyi barədə məlumat verdi. Deməli, işğal zamanı xarabalıqlara çevrilmiş Ağalı kəndi minalardan təmizlənərək yerində yeni müasir ağıllı konsepsiya uyğun qəsəbə salınmışdır. Burada hazırda yaşıl texnologiyalar çərçivəsi olunmuş 200 evin inşası başa çatdırılıb. Daha 150 evin, o cümlədən 2 mərtəbəli mənzil tipli evlərin tikilməsinə davam etdirilir. Tədbir çərçivəsində Gürcüstan Milli Muzeyinin direktoru Eldar Nadiradzinin Qarabağ Xanlığı adlı kitabının təqdimatı oldu. Nazirliyin dəstəyi ilə çap olunmuş Qarabağ Xanlığı. Tədbir çərçivəsində diplomatlar Şuşanın tarixi yerlərini gəzdilər. Şuşa qayıtdı. Mən deyim ki, Azərbaycan üçün yeni bir parlaq işıqlı gələcək başlandı. Şuşa özü özlüyündə bir necə deyim də bir memarlıq abidəsidir. Eyni zamanda Peşə Bayramını Şuşada qeyd edən diplomatlara incəsənət ustalarının ifasında Qarabağa həsr olunan musiqi proqramı təqdim edildi. Röya Qarabağlı, Rövşən İlyasov, Məmməd Bağır Kərimov, Həftə. Davam edirik. Azərbaycanda sosial dövlət modeli uğurla həyata keçirilir. Prezident İlham Əliyevin elan etdiyi yeni dövr strategiyası hər bir vətəndaşın həyatında bu və ya digər şəkildə öz izlərini qoyur. Dövlət büdcəsinin məhz sosial yönümlü mahiyyət daşıması, hətta ağır pandemiya şəraitində belə sosial layihələrin təxirə salınmaması dövlət siyasətinin mərkəzində vətəndaş amilinin durduğu tezisinin konkret təsdiqi sayılmalıdır. Postmüharibə dövründə sosial siyasətin elan edilən əsas istiqamətləri sırasında sosial infrastrukturun müasirləşdirilməsi, paytaxt və bölgələrdə əhalinin xidmətinə verilən sosial obyektlərin tikilməsi heç şübhəsiz ki, özünə məxsus yer tutur. Bununla belə, dövlət tarixlə müasirliyin vəhdəti prinsipinə prinsipial şəkildə əməl edir. Prezident İlham Əliyevin ötən həftə Polşanın Katowice şəhərinə keçirilən Ümumdünya Şəhər Forumunun 11-ci sessiyasındakı çıxışından da görünür ki, paytaxt Bakıda aparılan müasirləşdirmə prosesi şəhərin tarixi simasının qorunması ilə unikal harmoniya təşkil edir. 2030-cu ilə qədər dayanıqlı inkişaf gündəliyi və yeni şəhər gündəliyi, dayanıqlı urbanizasiyanı və şəhərlərimiz üçün daha yaxşı gələcəyi təmin etmək istiqamətində səylərimizi istiqamətləndirir. Paytaxt Bakının tarixi simasını qorumaqla bərabər biz onun infrastrukturunun yenidən qurulmasına və müasirləşdirilməsinə nail olmuşuq. Qeyd etmək lazımdır ki, Bakı və Azərbaycanın digər şəhərlərinin müasirləşdirilməsi və yenidən qurulması zamanı biz şəhərlərin inkişafı baxımından yeni imkanlar və təcrübə əldə etmişik. Ən gözəl şəhərlərdən biri hesab olunan Bakı, misilsiz memarlığı, park və bulvarları ilə tarixi irs və müasirliyin ahəngçiliyini özündə birləşdirir. Bakının tarixi kənd və qəsəbələri yeni sosial model konsepsiyası şərtlərinə uyğun çərçivələrdə bərpa edilir. Belə qəsəbələrdən biri də Ramana qəsəbəsidir. Ramana qəsəbəsində yenidən qurma işləri artıq yekunlaşıb, qəsəbə daxili yollar asfaltlanıb, divar və dam örtükləri yenilənib. Küçələrin işıqlandırılması həyata keçirilir. Prezident İlham Əliyevin görülən abadlıq işləri ilə tanış olmaq üçün Ramanaya səfəri qəsəbədə sosial infrastrukturun yenilənməsinin ilk mərhələsi də sayıla bilər. Bu yeni işıqlandırma sistemidir. Qənaətlə. Bəli, cənab prezident. Bunlar görülür Azərbaycan istehsal olunan divar üstü işıqlar. Bütün kənd 100% tam işıqlı. Bəli. İş yerləri də yaradılıb. 300 iş yeri artıq mövcuddur. Planlaşdırmışıq ilin sonuna qədər 450-yə qədər çatdıraq. Bəli, Ramana qəsəbəsi Abşırın ərazisində turizm marşrutlarını daxil edilə biləcək
abidlərlə zəngindir. Onlardan biri qəsəbənin girişində əzəməti ilə diqqəti cəlb edən 12-14-cü əsrlərə aid olduğu bildirilən Ramana qalası yüksək nöqtədə yerləşir. Ehtimal edilir ki, divarların hündürlüyü 15 metr olan qala müdafiə məqsədilə tikilib və Şirvanşahlar dövləti dövründə qəsr kimi istifadə olunub. Dövlət başçısı qalada aparılan bərpa işləri ilə tanış oldu. Ramanada əhalinin məşğulluğunun artırılması sayəsində də bir çox işlər görülür. Qəsəbədə xalçaçılıq müəssisəsi və satış mağazası açılıb. Bundan başqa, Pirşağıda hazırlanan qurum meyvələrin satışı da Ramanada həyata keçiriləcək. Reallaşdırılan layihələrdən biri də vertikal bağçılıq layihəsidir. Layihənin məqsədi özünə məşğulluğun artırılmasına, az təminatlı ailələrin daha çox gəlir əldə etməsinə və ailə təsərrüfatlarının inkişafına dəstək olmaq, həmçinin yaşıllıqların genişləndirilməsinə, bitkiçiliyin və kənd təsərrüfatı məhsulları emalının inkişafına töhfə verməkdir. Salam. Salam. Necəsən? Yaxşısınız, necəsiniz? Xoş gəlmişsiniz. Bəli. Xoş gəlmişsiniz yenə Ramana, Ramana kəndimizə. Hər zaman siz gələsiniz. Çox sağ ol, çox sağ ol. Necədir vəziyyət? Qutlarla dönmək. Bəli, bəli. Gördüyünüz bu evdə şəhid əmim Allah verdiyev, Allah verdi, Əlşin oğlu qalıb. Sonra babam birinci Qarabağ var. Bəli, bəli. Birinci Qarabağ müharibəsinin veteranı Fərzəliyə Fərzəli xalqı oğlu babamdır. Əmim də var, Allah verdiyev Namiq Əlşinin oğlu, o da veterandır. Bu işlə də məşğulsan da? Bəli, bəli. Damlama su varmadır. Çiyələkdir. Çiyələkdir, bəli. Çiyələkdir. Biz tezə plastik 10 gün, 15 gün olardı. Bəli, yenidir. Bəli, yenidir. Bir iki aydan sonra buralar hamısı yaşlı olacaq. Çox yaxşı. Qışda göyərdi, yaydan da belə çiyələkdir. Bu evdə təmir olunub da, görəm. Ümumiyyətlə belə sizin tapşırığını göstəricilər əsasən damları, qapı divar, darvazaları deyəcək. Şəhid və veteran ailələrinə xüsusi diqqət. Yaxşı, sağ ol. Sağ ol. Əlavə edək ki, Ramana həm də ovdanları ilə məşhurdur. Qəsəbədə bərpa olunan tarixi abidələrdən biri də el arasında 40 pilli adlanan su ovdanıdır. Ramana sakinlərinin həm sağlam həyat tərzi, həm də asudə vaxtlarının səmərəli keçirmələri üçün qəsəbədə idman mərkəzi də inşa edilib, dövlət başçısı mərkəzə yaradılan şəraitlə tanış oldu. Yer gəlmişkən, ölkədə həyata keçirilən uğurlu idarəçilik strategiyası sosial-iqtisadi və ekoloji istiqamətlərdə bir sıra ciddi nəticələrlə müşahidə olunmaqdadır. Bugünlərdə aparılan araşdırmalar və açıqlanan məlumatlara görə BMT-nin dayanıqlı inkişaf 2022 hesabatında Azərbaycanın 2021-ci illə müqayisədə 5 pillə irəliyərək 163 ölkə arasında 50-ci yerdə qərarlaşması həmin strategiyanın effektivliyinin qlobal məkanda etiraf edildiyi deməkdir. Nəticələrə əsasən Azərbaycan, Çin, Qətər, Səudiyyə Ərəbistanı, Misir, Türkiyə kimi dövlətləri xeyli geridə qoyur. Müqayisə üçün deyək ki, hesabatda qonşu dövlətlər Gürcüstan 51-ci, Ermənistan 66-cı, Türkiyə 71-ci, İran 88-ci, yerdə qərarlaşır. Hesabatın ən mühüm cəhətlərindən biri də Azərbaycanın post-müharibə dövründə bölgədə təhlükəsizliyin qarantı olmaqla bərabər həm də region dövlətləri və xalqları üçün inkişaf modeli rolunu uğurla oynamasıdır. Davam edirik. Ölkədə fəaliyyət göstərən ictimai təşkilatlar, media, siyasi partiyalar və digər kateqoriyada olan strukturlar post-müharibə dövrünün əsas hədəflərinin icrası üçün səy və bacarıqlarını ortaya qoyur. Dövlətin bu istiqamətdə həyata keçirdiyi siyasətə dəstək ifadə edirlər. Bu sırada heç şübhəsiz ki, qeyri-hökumət təşkilatlarının əhəmiyyətli rolu var. Son bir neçə il ərzində QHT fəaliyyətində neqativ halların aradan qaldırılması, bu sektorun tədricən ölkəmizin inkişafı prosesində iştirakı və verdiyi töhfələr dövlət QHT münasibətlərində yeni keyfiyyət dəyişikliklərindən xəbər verir. Beləliklə, qəti şəkildə demək olar ki, vətən müharibəsinə qazanılan qələbə QHT-lərin fəaliyyətində də öz izlərini qoyur.
Ümumiyyətlə isə bu sektorun işində hazırda iki əsas istiqamət müşahidə olunur. Bunlar hansılardır? Bir, işğaldan azad edilən ərazilərdə ermənilərin törətdiyi vəhşiliklərin dünyaya çatdırılması. İki, cəmiyyətdə vətənpərvərlik duyğularının güclənməsinə xidmət göstərəcək layihələrin maliyyələşdirilməsi və bu istiqamətdə müsabiqələrin təşkili. Etiraf edək ki, hər iki sahədə çox ciddi uğurlar müşahidə olunmaqdadır. Belə ki, QHT xətti ilə indiyə qədər Qarabağ bölgəsində ondan çox səfər təşkil olunub. 500-dən artıq nümayəndə Şuşada, mindən çox təmsilçi isə ümumilikdə Qarabağda səfərdə olublar. QHT sektorunun inkişafına əlbəttə QHT-lərə Dövlət Dəstəyi Agentliyi tərəfindən tam şəffaf və kollegial əsasda grant müsabiqələrin keçirilməsi də stimullaşdırıcı təsir göstərir. Artıq layihələrin maliyyələşdirilməsində tanışlıq və yaxud necə deyərlər, atqat kimi məsələlər yoxdur. Yalnız müəyyən olunmuş qaydalar və meyarlar əsas götürülərək maliyyələşdirmə həyata keçirilir. Bu isə sözü gedən sektorda məsuliyyət və təəssübkeşliyin artması, qeyri-hökumət təşkilatlarının milli dövlətçiliyin keşiyinə dayanan bir təsisat, bir institut imicinin formalaşmasında heç şübhəsiz ki, mühüm rol oynayır. Daha ətraflı növbəti sujetdə. Azərbaycan demokratik, hüquqi və dünyəvi dövlət quruculuğu prosesini uğurla davam etdirir. Prezident İlham Əliyevin 13 dekabr 2007-ci il tarixli fərmanına əsasən, Prezident yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstək Şurasının yaradılması, 2021-ci il aprelin 19-unda isə Şuranın işinin təkmilləşdirilməsi məqsədi ilə Şura nəzdində qeyri-hökumət təşkilatlarına Dövlət Dəstək Agentliyinin təşəkkül tapması, qeyri-hökumət təşkilatlarının təşəbbüslərinə cəmiyyətdə olan marağı ifadə edir. İslahatlar QHT sektorunda fəallığın artması ilə də müşahidə olunur. Elə bir müddət əvvəl QHT dövlət münasibətlərinə dair zona konfranslarının keçirilməsi, ictimai nəzarət mexanizmlərini gücləndirmək üçün prioritetlərin müəyyənləşdirilməsi baxımından xüsusi önəm daşıyır. Son vaxtlar ölkədə qeyri-hökumət təşkilatlarının tanıtımı ilə bağlı zona müşavirələri keçirilir, müxtəlif tədbirlər həyata keçirilir və bunlar da müsbət aldı, müsbət yanaşmadı, təbii ki. Postmüharibə dövründə üçüncü sektorun fəaliyyətində bir xətt xüsusilə seçilir. Belə ki, ictimai təşkilatların mütəmadi olaraq azad edilmiş ərazilərə səfərlərinin təşkili, 30 illik işğal dövründə Ermənistanın törətdiyi mədəni soyqırımın dünyaya çatdırılmasına, o cümlədən postmünaqişə dövründə Azərbaycanın bərpa və quruculuq işlərinə beynəlxalq marağın artmasına mühüm töhfələr verir. Səfərlər əslində iki məqsəd daşıyır. Birinci məqsəd, təbii ki, Ermənistanın törətdiyi müharibə cinayətlərinin nəticələrinin şahidi olmaq və sonradan bu məlumatı biz beynəlxalq təşkilatlara hesabat şəklində, açıqlamalar şəklində göndəririk. Eyni zamanda ikinci məqsəd də son dövrlər işğaldan azad edilmiş ərazilərdə yenidən qurma, bərpa və dirçəlişin şahidi olmaqdır. Təbii ki, ölkəmizdə qeyri-hökumət təşkilatlarının fəaliyyəti işğaldan azad olunmuş ərazilərə səfərlərlə məhdudlaşmır. Eyni zamanda bu sahədə mühüm fəallığı ilə seçilən agentliyin elan etdiyi müsabiqələrdə şəffaflıq, xüsusilə hazırlanan layihələrdə insan haqları, ətraf mühit, narkomaniyaya qarşı mübarizə, elm təhsil kimi mövzular, həmçinin müxtəlif sosial qruplar üçün təşəbbüslər sözü gedən sektorun fəaliyyət mexanizminin baş tutumlarıdır. İctimai şuraların rolunun artması, icra hakimiyyəti orqanlarında bu ictimai şuraların seçkili formalaşması onu göstərir ki, əhali artıq QHT-lərin simasında öz güvənc yerini görür. Məsəl üçün, əhali artıq qeyri-hökumət təşkilatlarına öz sosial problemləri ilə müraciət edir və o problemlər yerlərdə icra hakimiyyəti orqanlarında həll olunur. Açıq hökumət modelinin və korrupsiyaya qarşı mübarizənin təşviqi, xüsusilə bu sahədə 2020-2022-ci illərə dair milli fəaliyyət planının icrasına dəstək, qeyri-hökumət təşkilatlarının milli birliyin təmin olunması istiqamətində gördüyü işin dayaqlarından biri hesab olunur. Bundan əlavə, ölkəmizin regional və qlobal təhlükəsizliyin təmin olunmasındakı rolu ilə bağlı elmi tədqiqat materiallarının hazırlanması və xarici nəşrlərdə media resurslarında yayımın təşkili, Azərbaycanın postmünaqişə dövründə üzləşdiyi problemlər və çağırışlar barədə beynəlxalq ictimaiyyətin məlumatlandırılmasında QHT-lərin fəaliyyəti nümunəvi səciyyə daşıyır. Bu isə o deməkdir ki, dövlət QHT əməkdaşlığı demokratik cəmiyyətin inkişafının parametrlərindən birini təşkil edir. Buna yanaşı olaraq beynəlxalq layihələr də olur. Buna hər birim
ekspertler tarafından layıklı lahiyeler, yani Azerbaycan'a desteği, Azerbaycan'ın ister medeniyeti olsun, ister Qarabağ'la bağlı olsun, bütün lahiyeler hansı ki Azerbaycan'a daha büyük uğur, daha büyük xeyir verirse, o lahiyeler galip olarak elan olunur. Qeyri-hökumət təşkilatlarının fəaliyyəti ölkəmizdə vətəndaş cəmiyyətinin formalaşmasında, həmçinin ictimai nəzarətin həyata keçirilməsində mühüm rol oynayır. Xüsusilə işğaldan azad edilmiş ərazilərdəki erməni vandalizminin dünyaya çatdırılmasında QHT-lərin missiyası olduqca əhəmiyyətlidir. Bu pozitiv tendensiyalar dövlətin digər təşkilatlarla münasibətlərinin tənzimlənməsində də özünü uğurla göstərir. Rüstəm Mikayılzadə, Rauf Məmmədov, Fərəc Babayi, Həftə. Yeni dövrün trendlərinə çevik adaptasiya məsələsində ölkə mediasının da üzərinə böyük öhdəliklər düşür. Bugün dövlət media sayəsində qanunvericiliyin təkmilləşdirilməsi, media üçün güzəşlərin müəyyən edilməsi istiqamətində mühüm işlər görür. Qəzet və saytların inkişafına dəstək ifadə edir. Dördüncü hakimiyyət sayılan kütləvi informasiya vasitələrində əvvəllər mövcud olan stereotiplərin, ha belə köhnə idarəçiliyin nəticəsi kimi ortaya çıxan problemlərin aradan qaldırılmasında şübhəsiz yeni yaradılan medianın inkişafı agentliyinin də məsələlərə obyektiv, ədalət meyarları çərçivəsində yanaşması, çağdaş dövrün tələblərini nəzərə almasının əhəmiyyətli rolu var. Bu faktor cəmiyyətdə mediaya olan inamı da geri qaytarır. Artıq media üçün hədəflər də dəyişir. Azərbaycan jurnalistikası informasiya təhlükəsizliyi prosesinin müasir tələblərini nəzərə almalı, yeni informasiya strategiyasına öz töhfələrini verməlidir. Bunun üçün media mühiti daha da inkişaf etməli, peşəkarlıq və milli təəssübkeşlik artırılmalı. Media beynəlxalq informasiya məkanında öz layiqli yerini tutmağa başlamalı. Ölkəmizə qarşı media təxribatlarına adekvat cavab tədbirləri görülməlidir. Bəli, Prezident İlham Əliyevin dediyi kimi, vətən müharibəsi başa çatsa da, İnformasiya müharibəsi davam edir. Erməni sosial şəbəkə segmenti anti-Azərbaycançı qüvvələrin köməyi sayəsində ölkəmizə qarşı total təbliğatı davam etdirir. Belə bir vəziyyətdə peşəkar və vətənpərvər Azərbaycan jurnalistikası qardaş və dost ölkələrlə vahid media platformasından çıxış edərək düşmənin virtual məkanda həyata keçirdiyi informasiya təxribatlarına sərt qarşılıq verməyi bacarmalıdır. Daha ətraflı digər video materialda. Fəallıq, düzgün informasiya kanallarının müəyyən edilməsi, müxtəlif istifadəçilərin kateqoriyalarına uyğun olan informasiya həcminin ötürülməsi, bütün bunlar əlbəttə ki, böyük səriştə tələb edir, məharət tələb edir. Dövlət orqanları da bu sahədə fəal olmalıdırlar, dövlət qurumları da və bir çox bizim artıq dövlət qurumlarımız bu imkanlardan istifadə edirlər. Bu kütləvi xarakter daşımalıdır ki, bu yeni olan informasiya məkanında biz daim öz həqiqətlərimizi çatdıra bilək. Qlobalaşan dünyanın sürətli inkişafı cəmiyyət həyatının bütün sahələri, o cümlədən media sektoru üçün yeni vəzifələr müəyyənləşdirir. Kütləvi informasiya vasitələrinin inkişafına dəstəyini əsirgəməyən Azərbaycan dövlətinin məqsədi də bu sahənin öz fəaliyyətində yeni trendlər və müasir çağırışlarla ayaqlaşmasını təmin etməkdir. İnformasiya mübarizəsində daim ayıq-sayıq olmalıyıq. Tək bugün üçün deyil və bütün davamlı və sistemli şəkildə dünyaya çatdırmaq üçün arqumentlərlə, əsaslarla biz öz fəaliyyətimizi qurmalıyıq. Dediyim kimi, televiziyanın imkanları daha böyükdür. Elektron media qurumlarının kifayət qədər operativ, çevik, belə deyək ki, münasibət mövqe sərgiləmə imkanları var. Çap mətbuatı olsun, ümumiyyətlə, sosial şəbəkələr vasitəsilə, Azərbaycan gəncliyi, Azərbaycan vətəndaşları kimliyindən hansı peşə sahibi, hansı vəzifə tutmasından asılı olmayaraq, bu işlərdə Azərbaycanın ədalətli mövqeyini qəti şəkildə dəstəkləməli, qəti şəkildə ortaya qoymalıdır. Bu baxımdan media silahlarının dərinləşdirilməsi həm cəmiyyət həyatının digər sferalarında həyata keçirilən yenilikləri tamamlayacaq, həm də bütövlükdə dördüncü hakimiyyətin keyfiyyətcə yeni mərhələyə qədəm qoymasını təmin edəcək. Bu prosesdə yeni yaradılan medianın inkişafa getdiyini təqdim etdiyi proqramlar, habelə jurnalist peşəkarlığının artırılmasına xidmət edən təkliflərinin özünə məxsus rolu olacaq. Bundan başqa, islahatlar Azərbaycan mediasının dünyaya uğurlu çıxışında belə demək mümkünsə, Trump'in rolunu oynayacak. Güçlü Azerbaycan mediasını
formalaşdırmaq, onun media mühitini daha da sağlamlaşdırmaq və beynəlxalq rəqabətə davamlı bir həddə gətirib çatdırmaq media deməli islahatlarının əsas hədəfləridir. Bu hədəflərə çatmaq üçün vasitələrdən biri də bizim media agentliyi tərəfindən hər il artıq ənənə halını almış müsabiqələrimizdir. Media sahəsində yeni informasiya kommunikasiya texnologiyalarının və innovasiyaların tətbiqinin stimullaşdırılması, hər bir fərd və cəmiyyət üçün ictimai maraq doğuran layihələrin həyata keçirilməsinin təşkili, həmçinin dövlət qurumları, yerli özünidarəetmə orqanları, hüquqi və fiziki şəxslərin müvafiq sahə üzrə fəaliyyətinin əlaqələndirilməsi qarşıya qoyulan əsas prioritetlərdəndir. Bu il artıq bizim müsabiqəmiz başa çatıbdır. Biz artıq yekunları barədə danışa bilərik. Media subyektləri arasında keçirilmiş müsabiqə nəticəsində 39 sayt, deməli onların 6-sı idman saytı, 33-ü deməli kütləvi, deməli ictimai siyasi məzmunlu materiallar hazırlayan saytlar qalib gəliblər. Və 16 qəzetimiz, 6-sı gündəlik, 10 qəzeti isə həftəlik olmaq şərti ilə media agentliyi tərəfindən dəstəklənəcəkdir fəaliyyəti. Hazırda istər çap mediası, istər onlayn, istərsə də audio-vizual media sahəsində məzmun və forma baxımından yenilənmiş, daha əhatəli, müasir dövrün çağırışlarına cavab verən, daha böyük hədəflərin reallaşmasına yönələn layihələrin hazırlanması və həyata keçirilməsi qarşıda duran əsas məqsədlərdəndir. Çünki yalnız bu yolla keyfiyyətli informasiyanın əldə olunması, istehsalı və yayımı fəaliyyətində inkişafa nail olunacaq. Nuray Mustafa, Fərəc Babay, Zahar Dadaşov, Həftə. Planetdə baş verən iqlim dəyişiklikləri, həbələ təbii sərvətlərin istismarı prosesi yanacaq pazarında uzun illər karbohidrogen resurslarının prioritet təşkil edəcəyindən xəbər verir. Lakin əksər nüfuzlu təşkilatlar və onların mütəxəssisləri bu hegemonluğun bir gün bitəcəyi barədə yekdil qənaətə gəliblər. Nəticədə alternativ enerji mənbələrinin keçid baş verəcək ki, həmin mənbələrində proporsiyası fərqli ölkələr üçün fərqli rəqəmlərlə ifadə olunur. Bərpa olunan enerji mənbələri əsasən günəş, külək, geotermal, hidroenerji, biokütlə, dalğa enerjisi, qabarma və çəkilmə enerjisi kimi qruplaşdırılır. Artıq bir neçə müddətdir ki, mütəxəssislər bu il dünyada bərpa olunan enerji mənbələrinə əsaslanan yeni generasiya güclərinin artımının rekord səviyyəsinə qalxacağı haqda proqnozlar verir. Belə ki, əgər 2021-ci ildə bərpa olunan, enerjiyə əsaslanan yeni generasiya güclərinin qlobal artımı 295 gigavat idisə, cari il qeyd olunan göstərici 320 gigavat səviyyəsində olacaq. Onu da əlavə edək ki, hazırda bütün dünyada məhz ənənəvi enerji mənbələrindən yaşıl enerjiyə keçid sürətli şəkildə baş verir. Bu sektorda əhalisinin sayına görə birinci, İqtisadiyyatın həcminə görə dünyada ikinci olan Çin təcrübəsi heç şübhəsiz ki, mühüm rol oynayır. Mövzu ilə bağlı Şərqi Asiya ölkələri üzrə xüsusi müxbirimiz Afaq Cəfərovanın Çindən hazırladığı reportajı sizə təqdim edirik. İzləyək. Çin bərpa olunan enerji sahəsində qısa müddətdə ciddi nailiyyətlər əldə edərək qarşıya bir sıra iddialı hədəflər qoyub. 2006-cı ildə ölkədə bərpa olunan enerji mənbələri haqqında qanun qüvvəyə mindikdən sonra sektorun inkişafı üçün əsas hüquqi baza yarandı və dövlətin bu sahə üzrə strategiyası müəyyənləşdi. Ekspertlərin fikrincə, bərpa olunan enerji sektoru qazıntı və nüvə enerjisi potensialına nisbətən daha sürətlə inkişaf edir. Hazırda bir çox ölkələr bu istiqamətdə belə demək mümkünsə yarışa giriblər. Lakin rəqəmlər onu deməyə əsas verir ki, yaxın vaxtlarda dünya üzrə bərpa olunan enerji potensialının təxminən 43%-ni Çin təmin edəcək. Ötən il ölkənin bərpa olunan mənbələrdən elektrik enerjisi istehsalı 1000 gigavata çatıb. Bu, Çinin ümumi generasiya gücü potensialının 43,5%-i deməkdir. Mövcud dinamikaya nəzər yetirəndə, Çin hökumətinin 2030-cu ilə dək günəş və külək mənbələrindən 1200 gigavat enerji əldə etmək, habelə 2026-cı ilə dək bütün enerjinin 80%-ni alternativ mənbələrdən təmin etmək hədəfinə çatacağı real görünür. Çin bərpa olunan enerji mənbələrini təkcə karbon emissiyasının azaldılması üçün deyil, həm də ölkənin enerji təhlükəsizliyinin təminatı baxımından əhəmiyyətli sayır.
Ölkədə bərpa olunan mənbələrdən əldə edilən elektrik enerjisinin böyük hissəsi su elektrik stansiyalarının payına düşsə də, günəş, külək və biyoyanacağın çəkisi də getdikcə artmaqdadır. Hazırda dünyanın ən böyük külək enerjisi ehtiyatlarının malik ölkəsi də Çindir. Bu təbii resursların 1/4-ü dənizdə yerləşir. 2020-ci ildə ölkədə 71,7 gigavat gücündə külək enerjisi avadanlığı quraşdırılıb ki, bu da 2019-cu illə müqayisədə 60% çoxdur. Alternativ və bərpa olunan mənbələrdən alınan elektrik enerjisi Çinin elektrik enerjisi təchizatında vacib rol oynayır. Cari ilin yanvar-may aylarında bərpa olunan mənbələr ümumi generasiya gücünün təxminən 40%-ni təşkil edib ki, bu, bütün sistemin balansına nail olmaq üçün getdikcə daha vacib dəstəyi təmin edir. Çin külək mənbələrindən elektrik enerjisi istehsalı sahəsinə təkcə daxili deyil, xarici investisiyaların da cəlb olunması üçün təşviq edici qərarlar qəbul edib. Bu istiqamətdə avadanlıq istehsalında önəmli irəliləyiş baş verib. 10 ildən çoxdur ki, Çin külək turbinlərinin istehsalında dünya lideridir. Hökumətin qızıl günəş stimullaşdırma planına əsasən günəş enerjisi sektoruna böyük diqqət yetirilir və yerli şirkətlər müvafiq texnologiyaların tədqiqi və istehsalında ciddi nailiyyətlər əldə edirlər. Çində 2005-2014-cü illər arasında günəş panelləri istehsalı 100 dəfə çoxalıb. Ötən il isə fotovoltaik məhsulların ixracı əvvəlki illə müqayisədə 60% artaraq 28,4 milyard Amerika Birləşmiş Ştatları dollarına çatıb. Təkcə bu rəqəmlərə nəzər salmaqla Çinin bərpa olunan enerji texnologiyası istehsalındakı sürətli sıçrayışını görmək olar. Təsadüfü deyil ki, dünyanın 5 aparıcı günəş paneli istehsalçısı Çində yerləşir və günəş enerjisi avadanlıqlarının istehsalında da Çin dominantlıq edir. Çində 2025-ci ilə dək bərpa olunan enerji mənbələrindən əldə olunan elektrik enerjisinin 3,3 trilyon kilovat saata çatacağı gözlənilir. Bu rəqəm ölkədə elektrik enerji istehlakının artımının 50%-ni təmin edəcək. Külək və günəş enerjisi bu müddətdə orta hesabla 2 dəfə artacaq. Çin biyoyanacaq mənbələrdən istehsal olunan enerji sektorunda da davamlı iş aparır. Ölkənin 11-ci 5 illik üçün inkişaf planında ildə 6 megaton etanol istehsalı potensialının artırılması və bu rəqəmin 2020-ci ilə dək 15 megatona çatdırılması hədəfi əksini tapmışdı. Statistikaya görə 2017-ci ildə bütün dünyada bərpa olunan enerji sektoruna yatırılan investisiyaların məbləği 280 milyard Amerika Birləşmiş Ştatları dolları təşkil etmişdirsə, bunun 126,6 milyardı Çinin payına düşüb. Çinin bərpa olunan enerji sektorunun inkişafı ilə bağlı böyük hədəfləri ölkənin sahib olduğu mənbələr, texnologiyalar, investisiyalar hesabına mümkün görünür. Afaq Cəfərova, Azərbaycan Televiziyasının Şərqi Asiya Bürosu xüsusi olaraq həftə proqramı üçün. İndi isə həftə ərzində dünyada baş verən digər hadisələrin qısa xülasəsini təqdim edirik. Ukraynada hərbi əməliyyatlar səngimir. Mövqe üstünlükləri uğrunda fasilələrlə şiddətli döyüşlər gedir. Yaşayış məntəqələri artilleriya və reaktiv yayılma atəş sistemlərindən atəşə tutulur. Kramatorsk, Slavyansk və Baxmut rayonları kritik bölgələr hesab olunur. Bu istiqamətlərdə edilən hücumlara Ukrayna mövqeləri tərəfindən artilleriya atışları ilə cavab verilir. Сегодня армия России продолжила бить ракетами по наших местах. Bu arada Zelenskiy müharibə başlayandan 2102 təhsil, 799 tibb müəssisəsinin dağıldığını, ümumilikdə 80 minə yaxın obyektin məhv edildiyini, 12 milyondan çox Ukraynalının köçkünə çevrildiyini qeyd edib. Бойові дії тривають по всій лінії фронту на Донбасі. İsveçrənin Lugano şəhərində 40 ölkə, 14 beynəlxalq təşkilatın qatıldığı konfransda da Ukrayna məsələsi gündəm olur. Ukraynanın bərpası lokal layihə, bir xalqın layihəsi deyil. Bütün demokratik dünyanın, özü haqqında biz sivil deyə bilən bütün ölkələrin birgə işidir. Ukrayna məsələsi böyük 20-lik ölkələri xarici işlər nazirlərinin İndoneziyada keçirilən samitində də müzakirə edilib. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken birbaşa Rusiyaya müraciət edərək Ukrayna taxılının ixracına imkan verməyə çağırıb. Məsələyə Rusiyanın xarici işlər naziri Sergey Lavrov münasibət bildirib.
Eğer söhbət Ukrayna taxılından gedirsə, Ukrayna limanların blokadasını aradan kaldırmalı, minalardan təmizləməli və ya gəmilərin minalanmış sahələrdən təhlükəsiz keçidini təmin etməlidir. Ukrayna hərbi siyasi böhranı enerji bazarında kataklizmlərlə müşahidə olunur. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen Rusiya enerji daşıyıcılarından asılılığın azaldığını bildirib. Qeyd edib ki, martdan etibarən Rusiya istisna olmaqla müxtəlif ölkələrdən Avropa İttifaqına enerji idxalı 2021-ci illə müqayisədə 75% artıb. İttifaqa üzv bütün dövlətlərin fövqəladə hallar üçün milli planlar var. Bu belə də olmalıdır. Biz onları birlikdə yeniləmişik. Lakin hesab edirik ki, Rusiya qazının tam dayandırılmasının mümkünlüyünə Avropa səviyyəsində baxış və koordinasiya olunmuş yanaşmanın olması vacibdir. Dünyada digər hadisələrə gəlincə, Böyük Britaniya istefa dalğası ilə çalxalanır. İki nazirin və 10 deputatın istefasından sonra baş nazir Boris Johnson Hakim Mühafizəkarlar Partiyasının sədri vəzifəsindən istefa verib. Bununla belə Johnson payızadək baş nazirin səlahiyyətlərini icra edəcək. Bəzi layihələri tamamlaya bilməməyim məni narahat edir. Amma gördüyünüz kimi kütlə instinkti çox güclüdür. Həftənin ən səs-küylü hadisələrindən biri şübhəsiz Yaponiyada baş verib. Sabiq baş nazir Shinzo Abe Nara şəhərində çıxışı zamanı güllələnib. Abe helikopterlə xəstəxanaya çatdırılsa da onu xilas etmək mümkün olmayıb. Bu arada neft ixrac edən ölkələr təşkilatı OPEC-in baş katibi Məhəmməd Barkindo 63 yaşında vəfat edib. 2016-cı ildən indiyədək təşkilata rəhbərlik edən Barkindo'nun səlahiyyət müddəti bu ayın sonunda başa çatacaqdır. Nigeriyanın paytaxtı Abuja yaxınlığında isə silahlı şəxslər həbsxanaya hücum edib. İnsident zamanı yüzlərlə məhkum həbsxanadan qaçıb. Onlardan 600-ü saxlanılaraq geri qaytarılıb. 300-ün axtarışları isə davam etdirilir. Hücumun Boko Haram üzvləri tərəfindən təşkil olunduğu bildirilir. Fransanın Avropa İttifaqına üzvlüyü üçün Şimali Makedoniyanın Bulqarstana kompromisə getməsini nəzərdə tutan təklifi Skopyada gərginliyə səbəb olub. Dinç şəkildə keçirilən aksiya çox keçmədən toqquşma ilə əvəzlənib. İxtişaşda 47-si polis olmaqla onlarla adam xəsarət alıb. Pakistanda aramsız leysanın səbəb olduğu daşqında 70-dən çox insan həlak olub. Daşqın 7 bəndi uçurub. Onlarla kənd sel suları altında qalıb. Vüqar Ələsgərov, Məmməd Bağır Eyvasov, Həftə. Və sonda, Prezident İlham Əliyev Azərbaycan xalqını və dünya azərbaycanlarını Qurban Bayramı münasibətlə təbrik edib. Təbrikdə deyilir ki, Azərbaycan xalqı əsrlər boyu tarixi köklərinə və adət-ənənələrinə bağlılığı ilə seçilib. Ən mürəkkəb dövrlərdə belə öz milli mədəni dəyərlərini qoruyub saxlayıb. Müsəlman aləmi ilə mənəvi həmrəyliyimizi nümayiş etdirən dini bayramlar, o cümlədən qurban mərasimləri hər il ölkəmizdə böyük təntənə və ruh yüksəliyi ilə qeyd olunur. Ümidvaram ki, etdiyiniz dua və niyyətlər Tanrı dərgahında qəbul olunacaq. Bu mübarək bayram da xalqımıza xas xeyirxahlığın, şəfqət və mərhəmətin təntənəsinə çevriləcək. Cəmiyyətimizdə milli mənəvi həmrəlik ovqatını daha da gücləndirəcək. Qoy müqəddəs qurban bayramı ailələrinizə firavanlıq, süfrələrinizə xeyir bərəkət gətirsin. Amin. Yeri gəlmişkən, Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva sosial şəbəkə hesablarında qurban bayramı ilə əlaqədar paylaşım da edib və Azərbaycan xalqına təbriklərini çatdırıblar. Biz də bu bayram münasibəti ilə xalqımızı ürəkdən təbrik edir, işıqlı gələcək, firavan həyat arzulayırıq. Bayramınız mübarək. Əziz tamaşaçılar, həftə komandası bununla öz işini başa vurur. Yenidən görüşmək müdirə deyirik. Sağ olun, salamat qalın.